Facebook'ta da bəzən şey olur. Live yazır. Gəlsin. Deməli, məncə başlayaq. Bir izləyənlər zəhmət olmasa bir şey verə bilərlərmi, feedback verə bilərlərmi səslə bağlı? Səslə bağlı bir feedback versəz. Salam Aydan, səs gəlirmi? Əsas məsələ onu denə, salamı sonra verərsən. Səs 1-2-1-2. Başlayaq. Bir izləyənlər zəhmət... Mən buradan səsi bağlı. Salam, salam. Bir səslə bağlı bir feedback verinizə zəhmət olmasa. Elşad abinin də səsi... Səsim gəlirmi? 1-2-1-2. Hə, razı. Hə, şö. İndi birinci başlayaq. Mən Elşad abini təqdim eləyim. Belə deyim, Elşad abini təqdim eləmək üçün bəzi insanlar var ki, onu gördüyü işlərlə təqdim eləməyə ehtiyac var. Amma bəzi insanlar da var ki, ona sadəcə adın demək kifayətdir ki, nə olduğunu, nə etdiyini bilmək olsun. Elşad abi də elə adamlardan biridir. İndi aranızda proqramlaşdırma sektorunda olmayanlar, təzə qoşulanlar varsa, maksimum 3-4 ay sonra Elşad abinin adını eşidəcəksiniz. Çünki mən Elşadla nə vaxt tanış olmuşam yadımda deyil. Neçə il tanıyıram onu da bilmirəm. Yəni əhəmiyyət də vermirəm ki, mən neçə ildir Elşadı tanıyıram. Amma Elşad mənim xatirimdə nə kimi adamla qalıb? Azərbaycanda hansı IT proyektini, yəni böyük IT proyektini qaldırırsan, altından Elşadın adı çıxır. Ya quruculuğunda, ya developmentında, ya mentorluğunda bir şəkildə Elşadın adı yəni, böyük layihələrin altında çıxır. Yəni, neçə dənə startup qrubu onu mən bilmirəm, özü deyər özü haqqında. Amma ki, mən bilirəm ki, necə deyərlər, bir developmentdan ayrı bir məsələ də var ki, indi müəyyən səviyyəyə gələn insanlar Azərbaycanda, developmentda müəyyən səviyyəyə gələn insanlar həyat tərzlərini dəyişdirirlər. Həyat tərzlərini dəyişdirirlər. Çox nadir adamlardan biridir ki, Elşad, o həyat tərzini dəyişmir. Yəni, mən Azərbaycanda 6-7 ildir, 5-6 ildir də Elşadı orada-burada görürəm və o adamın həyat tərzi dəyişmir. Şirkət qurdu, şirkət batdı, şirkət qurdu, şirkət batırdı, nə bilim, başqa şirkətlər qurdu və s. və s. İndi də şirkət qrupları çox da qəşəng gedir, Allah bozmasın və necə deyərlər, heç birində Elşadın xarakteri dəyişmədi. Yəni, bunun ən böyük, mənə diqqətimi çəkən ən böyük xüsusiyyəti budur və onda hörmət elədiyim ən böyük tərəfi odur. Alınmır, Samir məndə elə. Çalışıram, amma alınmır. Belə istəyirəm, özümü ağır aparımıza da alınmır. Yəni, şişmək belə, necə deyərlər, mən şəxsən deyirəm, Elşadın backgroundu məndə olsaydı, mən yəni şəxsən, necə deyək, daha fərqli olardım. Yəni, burada indi qalsın oturmuşdum, yəni bəlkə də. Elə bir şey eləmişdim. Ona görə Elşadda biraz fərqlilik var. Nə deyəcəkdim? Deməli, Elşad əsas məsələ öz gördüyü işlərdən bir balaca, qısa bir info versən abi özün haqqında. Ən azından səni tanımayan, belə deyək də, hələ bu sahəyə təzə girənlər 3 ay sonra bir də soruşmasın. Görəndə sənə haradasa, sənə soruşmasın. Elşad müəllim, siz nə işlə məşğulsunuz deyə. Biraz təqdimata görə təşəkkür edirəm. Çox belə yuxarıdan giriş elədim. Sağ ol, çox sağ ol. Aşağıdan ki, yuxarıdan deyil. Mən Türkiyə məzunuyam, universiteti Türkiyədə qurtarmışam. Oradan qısaca belə addım deyim. Ondan sonra Türkiyədə bir müddət
Bir 6 ilə yaxın bir digital agentvada işləmişəm. Orada digital toollar yazırdıq. Yenə Türkiyədə software. abi, eləmi? Bəli, İstanbulda. Ondan sonra qayıtmışam Azərbaycana. Azərseldə işləmişəm. Azərseldən sonra da elə bil ki, öz işimlə əlaqəli çıxmışam Azərseldən. Öz işlərimi. Elşad, bir şey sorayım. Bizim İlqar abi ilə sən eyni dönəmdə işləmisən? İlqarla eyni vaxtda işləmişik bir müddət Azərseldə. O məndən sonra gəlib, məndən tez çıxıb. Eyni vaxtlarda bir yerdə sakit dura bilməyən adamdır. Səbirli adam deyil. O da əcdahadır. Hələ də işləyirik onunla. Partnyorluq eləyirik. Azərseldən sonra da öz proyektlərimiz... Azərseldə nə qədər işlədin abi sən? Azərseldə də 5 ilə yaxın işlədim. Xeyli işlədim orada da. Bayağı səbirli olmuşsan, hə? Azərseldə ümumiyyətlə GSM operatoru biraz maraqlı şeydir. Elə bil ki, IT-şnik kimi, proqramist kimi girirsən GSM operatora, orada bütün infrastruktur tamam başqadır. Elə bir bildiyin çox şey çox işə yaramır. Orada tamam ayrı bir dənə infrastruktur var. Data o qədər həcmlidir, o qədər böyük datalar var ki, tamam ayrı avadanlıqlar yanır. Sizin başladığınız dönəm neçinci ildə abi sən başlayanda? Deməli 2007 idi, 2007 zad idi. Əslində ortalığın tam qızışmağa başladı, sosial medianın tam başladığı dövrlər, eləmi? Yoxsa elədir də, yəni təqribən. Sosial medianın qızışmağa başladığı dönəmlər idi, Ucu qızışmışdı demək olar ki, amma Instagram bu qədər şey deyildi. Əsas hələ biraz daha Facebook idi, bir də Rus şeylər, kontaktisi, Odnoklassnikinin kod gedən vaxtları idi sosial media tərəfdən. Amma hələ şirkətlərin o digitallaşmağa yönəlmədiyi dönəmlər idi, demək mi? Yönəlmədiyi dönəmlər idi. Onda hələ tez idi belə şeylər. Sosial medianın hələ gücünü görmədiyi dönəmlər idi. Bəli. Ondan sonra abi, Azərseldən sonra bizim bir dənə proyektimiz var idi. NetTrends proyekti. Hansı ki onu sonradan batırdıq. O proyektlə əlaqəli, o proyekti başlatdım mən. Ondan sonra elə o proyektlə əlaqəli çıxdım Azərseldən. Ondan sonra onu batırdıq. Sonra Alkredit proyektimiz var idi bir dənə. O da yaxşı gedirdi. Alkrediti kimə verdi? O bizim şeydən, lisey uşaqlarından birini. Alkredit hələ davam eləyir eləməyinə. Prosta əvvəlki Bəli, əvvəlki kimi deyil. Devalvasiyadan sonra belə üz aşağı getdi. Devalvasiyaya qədər çox yaxşı gedirdi. Çox sürətlə böyüyürdü. Biz o vaxtı 13-14 dənə bankla artıq müqavilə bağlamışdıq. Hamısından işləyirdik. Banklara böyük kredit portfolyoları göndərirdik. Çox müraciətlər göndərirdik, kredit müraciətləri. Ondan sonra o devalvasiyadakı hər şey dayandı. Onda o proyekt ikinci plana düşdü. İndi bazarda biraz canlanma var yenə də. Düzdür, bir-iki bankı yenə bağladılar, amma bu o bağlanma... Kəsə gedirlər də, görək hara qədər gediləcək yəni axırı. Bu bağlanmalar mən fikirləşirəm ki, biraz əksinə bazarı canlandıracaq. Sağlamlaşdıracaq məncə. Onların müştəriləri o birisi banklara gələcək və s. Çünki belə ümumi bank sistemindəki bir problem deyil, bu bir neçə bankın problemidir. Ona görə belə biraz canlanma hiss gözləyirəm mən özüm. Onunla əlaqəli. Sonra da Keepface-ə girişdik də. Ondan sonra Keepface-i başlatdıq. 3 ildir. Vaqif mən emin. Keepface çox yaxşı gedir. Orada 25-dən artıq ölkədə kampaniya zad eləmişik. Yəni böyük proyekti, o proyekti çox böyüdə bildik. Xüsusilə də regionda. Əslində sizdə mən məsələn sənin keçmişini bilirəm, layihə keçmişini bilirəm, Vaqifin də bilirəm. Eminin bilmirəm, amma ki Vaqiflə sənin keçmişin, yəni ki xırda proyektləri çox proyekt olmuşsunuz, həddən artıq da, Vaqif özü də, elə sən də, necə deyərlər, indi məsələn o təcrübələrdən çıxan nəticəsi Keepface oldu. Məncə bu dəqiqə mənə görə, yəni Azərbaycanda 3-4 dənə qəşəng gedən layihədən bir dənəsidir və bildiyim qədəri ilə, indi tam izləyə bilmirəm, amma bildiyim qədəri ilə də
istiqamət yuxarıya doğrudur hələ ki. Yəni şey yoxdur, yəni ki Keys yaxşı gedir. Tam dediyin, qeyd elədiyin kimi, əvvəlki proyektlərdə, yəni onlar da hamısı müsbətdə işləyən proyektlər idi, böyüyən proyektlər idi. Prosta ki, hər proyektdən adam nəsə öyrənir. Heç vaxt birinci proyektdən götürüb, yəni bilim, unicorn qura bilmirsən də, elə bir şey yox. Birinci nəsə eləyirsən, ya batır, ya normal, klassik biznesə çevrilir. İkinci nəsə eləyirsən, üçüncü nəsə eləyirsən və onun hərəsindən biraz öyrənirsən və nəticədə elə bil ki, nəsə əmələ gəlir. Bir də bu komanda məsələsinə qısaca değinmək istəyirəm. Bizdə çox vaxtı belə fikirləşirlər ki, tək özüm nəsə eləyə bilərəm. Özüm başlayayım, özüm eləyim. Yəni o mövzu çox problemlidir. Ona görə qısaca ona değinmək istəyirəm ki, tək adam eləyə bilir nəyisə. Harasa qədər gətirə bilirsən. Azərbaycan daxilində gətirə bilərsən. Bəlkə Gürcüstan bazarına da girə bilərsən. Tək adamın inisiativi ilə də belə qurulan bir proyekt. Amma proyekti böyütmək üçün qlobal oyunçular çox güclüdür. Bir adamın burun-buruna gələcəyi şəkildə deyil. Qlobal oyunçular elədir ki, rəqiblər elədir ki, bir neçə adamdan ibarətdirlər. Hərəsi bir işin ucundan tutur. Çox daha böyük sürətlə böyüdə bilirlər işi. Ona görə o bir yerə qədər gətirə bilirsən, elə bilirsən ki, mən bombayam, mən nəsə əmələ gətirə bildiyim. Bizdə bizim o Bəyaz Öztürk'ün dediği bir şey var ki, o kadar təfəkkürümüz darlı ki deyir, bizə deyir, aklında bir sayı tut desən deyir, biz maksimum 1-dən 10'a qədər bir sayı tutarıq deyir. Yəni sərhəddən o tərəfə keçmə təfəkkürümüz yoxdur da. Amma ki, siz sərhəddən keçmişsiniz o tərəfə və oradakı görürsünüz ki, sərhəddən içəridəki kimi deyil də, yəqin ki, məsələ. Çox fərqli. Kifiz neçə ildir abi? 3 ildir. 3 ildir. 3 Bəli. ildir, məncə Türkiyə ofisiniz var. Türkiyə ofisimiz var, Dubai ofisimiz var. Türkiyə ofisi əsas Türkiyə, bir də Avropanın bəzi ölkələrinə baxır, oradan gələn müştərilərə o ofis aparır. Azərbaycan ofisi əsas köhnə Sovet ölkələri ilə məşğul olur. Rusiya və Sovet ölkələri, rus dilli ölkələrlə. Dubai ofisi ilə də elə bil ərəb ölkələrini idarə eləməyə çalışırıq. Yəni, ofislər elə böyük ofislər deyil, amma ki, əsasən satışa fokus olmuş və bir proyekt olanda o proyekti görə biləcək həcmdə olan ofislərdir. Bizim əsas komanda hamısı Azərbaycandadır. Həm texnik komanda, həm satış komandasının supportu bir çoxu Azərbaycandadır. Yəni, o birisi ofislər də biraz böyük bir proyekt olanda Azərbaycanla dəstəkli şəkildə işləyirlər. İndi bir dənə elə belə qısa mənim indi sənə verəcəyim suallardan əvvəl birinci indi bilməyənlər ola bilər. Keyface'in bir 2-3 cümlə ilə bir izahını bir ver zəhmət olmasa. Ondan sonra mən daha çox development əlaqədar bir iki suallar soruşacağam sənə. Keyface sosial mediadakı influencerlarla firmaları birləşdirən bir dənə marketplace-dir. Yəni Instagramda kimsə Lori dildə desək məşhurdursa, o gəlir bizim sistemdə qeydiyyatdan keçir. Firmalar da gəlir, onlarla öz məhsulunu tanıtmaq əməkdaşlığına girir. Oradan belə bir şey var ki, bir dənə firma, tutaq ki, bir dənə influencerla işləmək istəyirsə, elə götürür, ona yazır, onunla zəng eləyir, promoy danışır, ondan işləyir. Amma real böyük proyekt eləmək istəyirsə, 10 dənə, 100 dənə, 1000 dənə influencerla işləmək istəyirsə, tutaq ki, 10 ölkədə birdən kampaniya eləmək istəyirsə, onda artıq ona bir platforma lazımdır. Bütün bu influencerlarla kommunikasiyanı qurmaq üçün, reporting üçün, takip eləmək üçün ki, kim paylaşdı, kim hələ paylaşmayıb və s. Bunun üçün bir management tool lazımdır və biz bunu təmin edirik. Belə bir marketplace-i həm də bütün bu kommunikasiya və ödəniş məsələlərini təmin edən bir dənə platformayı. Məsələn, böyük kampaniyalardan deyim ki, de facto ilə 22 ya 23 ölkədə kampaniya elədik. Bir dənə kampaniya elədik. Onların bütün regiondakı bütün mağazinlərində bir endirim oldu. 22 ya 23 kampaniya, dəqiq yadımda deyil. Ölkədə, hər ölkədə 10'a yaxın influencerla
Yəni böyük bir kampaniya oldu. Yəni bu belə kampaniyaları manual olaraq eləmək mümkün deyil də. Yəni Oturasan, hesablayasan, ölçəsən, bunun geri dönüşü nə qədər olduğunu hesablayasan və s. Yəni əsasən platforma bundan ibarət. okey. İndi abi, mən daha çox indi proqramçılar tərəfə getdim. Birinci elə Keyface-dən yola çıxaq da. Keyface-də bu dəqiqə bütün o şeyin layihənin developmentını siz özünüz sıfırdan yazmısınız. Eləmi yoxsa? Sıfırdan yazmış. Bu indi hal-hazırda onun development üzərində. Development yəqin ki, update-lər davam edir də hal-hazırda. Yəni ki, onu dayanmaz yəqin ki. Bu neçə nəfərlə bu ərsəyə gəlib təqribi? %100 dəyişib adamlar amma. Komandamız bir ara 10-a 11-ə qədər çıxmışdı. Hal-hazırda 7 nəfərik. 7 nəfər. 7 nəfərik. İndi biraz əslində bu səninlə olan söhbəti mən bir var ki, təzə başlayanlara ən sonda bir tövhələri verərsən. İndi hal-hazırda, yəni səninlə daha çox o faktiki olaraq hal-hazırda proqramçı olaraq işləyənlər üçün deyirəm də, yəni bu sektorda olanlar üçün əslində bir iki dənə suallar vermək istəyirəm. Bu bütün şirkətlərdə Azərbaycanda mənim tanıdığım və ya proqramçı işlədən şirkətlərdə hamısında ortaq bir dənə problem var. Yəni əslində şirkətlərin deyil, bütün proqramçıların bir dənə çox böyük bir dənə kabusu var. Deadline deyilən bir zibil var. Eləmi? Bu sizin əlinizdə, yəni ki, idarəçilərin əlində qamçıdır. Biz developerların əlində də bizim kabusumuzdur, Əzrailımızdır bizim o. Eləmi? Və o deadline heç vaxt deadline vaxtında layihəyə çatmır. Eləmi? Yəni bunu sən %100 yaşamısan və ya hal-hazırda da yaşayırsan. Çatırsa onsuz nəsə səhv gedir deməli. Yəni dolayısıyla indi burada bu necə deyək, proqramçıların 99%-nin layihə başlanğıcında okey verib də hər şey əla olacaq dediyi və deadline-a bir gün qala işlətdiyi bir dənə söz var. Mənim ən son dönəmlərdə eşitdiyim sözlərdən biridir. Hocam, ya müəllim, ya abi, hər kimdirsə, əsas iş qutarıb, xırda işlər qalıb. Xırda işlər qalıb və mən bilirəm ki, bu cümlədən çox dəhşət qorxuram mən. O xırda işlər qalıbsa, demək ki, o layihənin deadline-ına bir o qədər də bir əlavə eləmək lazımdır. Yəni, onu görürəm mən. İndi sənin bu qədər, məsələn, təcrübən olub. Bunun bir səbəblərini bir araşdırmaq məncə lazımdır ki, bu kimdən qaynaq? Bu deadline-ı qoymaq, layihədə bir hər hansı bir təsirdə, hər hansı bir layihədə. Deadline-ı qoyanda, bunu deadline-ı qoymaq proqramçının üstünə mi atılmalıdır? Yoxsa, məsələn, sənin idarəçi olaraq və ya layihə rəhbəri olaraq və ya hər kim, product manager olaraq kimin öhdəsinə düşür və bunu necə tənzimləmək lazımdır? Okay. Birinci elə bir cümlə ilə cavab verim ki, deadline konkret olaraq ancaq və ancaq proqramistin deyəcəyi bir şeydir. Onun sifarişçinin deadline-la yaxından uzaqdan heç bir əlaqəsi yoxdur. Sifarişçi ancaq story-ni danışa bilər ki, mən istəyirəm ki, bura girəndə oradan belə olsun, ora girəndə belə olsun, buradan belə görünsün, oradan elə görünsün, onun necə görünməsinlə əlaqəli 100 dəfə ona sual vermək olar ki, burası doğrudan nə rəng görünsün, nətər olsun, neynəsin, ona basanda nə çıxsın. Amma ən axırda deadline-ı nə qədər vaxtda bunun hazır olacağını bir nəfər deyə bilər, o da proqramist. Və o da elə bil ki, o işi görəcək olan adam olmalıdır. Nəinki başqa bir proqramist başqası üçün bu deadline-ı deyir. Çünki hərənin bir işləyiş tərzi var. O deadline-lar da həmişə üst-üstə düşmür. Bir adamın eləyəcəyindən burada o team lead-in deadline verməsi. Team lead ancaq o vaxt deadline verə bilir ki, timi yaxından tanıyır, nə vaxtdan da timlə işləyir və timin kapasitəsini başa düşür. O vaxtı tim daha düzgün deadline-lar verə bilir team lead. Yəni və çox vaxtı da o yenə də məsləhətləşməlidir timin özü ilə ki, mən
belə bir zakaz var, belə bir sifariş var və ya da belə bir feature var. Mən araşdırdım, burası var, orası var, orası var, orası var və bunu bu qədər müddətə məncə eləyə bilərik. Siz nə fikirləşirsiniz? Yəni yenə də bir məsləhətləşsə pis olmaz. Amma uzun müddətli team lead eyni timlə işləyir, bilir kapasite nədir. Ona görə ilkin deadline-ları verə bilir. İndi abi orada deadline-ı verməyin ən vacib məsələlərindən biri o bayaq dediyim 100 dənə sualı verməkdir sifarişçiyə. O sualı ki vermədin, sənin deadline-ın real olma imkanı yoxdur. Bizdə ən böyük səhvlərdən biri orada olur. Ən böyük əksiklərdən biri orada olur. Yəni ki, detallı soruşmamaq ki, burası necə olacaq, o necə olacaq, bu necə olacaq, ora basan nə görmək. Yəni o expectation-ı tam olaraq almaq. İndi onunla bir dənə maraqlı bir dənə case deyim sənə. Deməli, indi bundan sonra imtahanlarda sual dəyişdirəcəyim üçün sual deyə bilərəm də, yəqin ki. Deməli, mən hal-hazırda Pragmatekdə xırda intervyu sual cavab edirəm. 2 dənə sual göndərirəm də, elə bir ki, analiz qabiliyyətini ölçmək üçün. Bir dənə sual odur ki, suallardan biri odur ki, bir dənə adam var qarşında, bu adam ancaq short əmrlərdən başı çıxır, short əmrlərdən də. Mənim akademiyada olanda da çox istifadə etdiyim bir yöntəm idi. Short əmrlərdən başa çıxır, sağa dön, sola dön və s. və s. Səndən tələb olunan bu adama əmrlər verilir, yumurta bişirməsini təmin eləməkdir. Uşaqlara verirəm ki, gələnlərə verirəm bu sualı və bu vaxta kimi bütün imtahanda hamı imtahana cavab yazıblar hamı. Hamı yazıb ki, sağa dön, 3 addım at, get, nə bilim, dolabın qapısını aç, yumurtanı al, nə bilim, neynə. Burasını yazıblar. Eləmi? Və bir Allahın 2 nəfər cəmi cümlə atanı onların arasında və hamı buna suala cavab verir. Suala cavab verənə soruşuram ki, hamı da niyəsə qaynadılmış yumurta deyir. Yəni bir Allahın qulu qayğana pişirmir. Qayğana pişirdirmir. Ondan sonra soruşuram ki, yəni sənin sözü yox. Deyirəm ki, sən hardan bildin ki, bu adam soyudulmuş yumurta istəyir? Sən hardan bildin ki, bu adam toyuq yumurtası yemək istəyir? Və neçə dənə yumurta yemək istəyir? Və yəni ki, output'u düzgün adam, yəni sənin dediyin məsələ ki, müştəriyə sual vermiş ki, qardaş, sən necə yumurta yeməksən? Az bişmişmi, çox bişmişmi, 2 dənə mi? Yoxsa mənim kimi bir oturuma 5 dənə yumurta yeyən adamdır mı da? Yəni, onu görürəm ki, adamlar o tərəfə şey eləmirlər. Yəni, dolayısıyla onun nəticəni bilmədiyi üçün yəqin ki, dolayısıyla C də dəyişir, algoritm də dəyişir və gedişat yolu da dəyişir. Ona görə algoritm dəyişir, gedişat dəyişir və yaxud da işi sən tamamlayırsan özünə görə mükəmməl şəkildə, sonra müştəri baxır ki, yox, mən belə deməmişdim axı, mən istəyirdim ki, qayğanaq olsun, qaynamaş yumurta olmasın və yaxud da biz 5 nəfəriksən 2 dənə yumurta niyə qaynatmısan olur? Qəşəng dadlı olub. Proqramist də deyir ki, bir dənə dadına bax, gör necə əjdaha dadlıdır. Bu da deyir, yox, başa düşdüm dadlıdır, amma biz 5 nəfərik, valla 5 nəfərik. Başa düşdüm, belə şeylər olur. Ona görə o sual-cavab vacib deyil. Bir də sual-cavabdan sonra da, mən indi özüm də proqramistəm də, proqramist olmuşam nə qədər. Mütləq risk şeyini də nəzərə almaq lazımdır. Mən indi kimlə işləyəndə, o mənə deyəndə ki, bir ay mən bilirəm, öz-özümə deyirəm ki, bir ay, bir həftə, bir ay 10 gün, bir ay nə bilim 15 gün. Yəni bu mənada bir şey deyim. Bu hamı ilə işləyəndə də kim nə bilim gedirsən maşını ustaya verirsən, deyir ki 2 saata hazır olacaq. Sən 3 saat sonra zəng eləyirsən ki hazırdır. Sən 2 saat o dəqiqə gəlib şeyləmirsən. Yəni bu bütün sən necədir? Bütün şeydə o riski nəzərə almaq lazımdır. Həmişə, hər yerdə alırsan, burada da onu nəzərə almalısan. Çünki elə özüm proqramistəm və o qədər olub ki, deyirəm, görürəm ki, o vaxta çatdıra bilmirəm. Və yaxud da dediyim kimi, tam sualları verməmişəm. Nəyisə göstərirəm, deyir, bu nə idi? Belə deyildi, elə idi. Onda görürsən ki, yox, tam sorğu-sual eləməmsən. Bu Texzadaniyanın yazılmağı zadı. Bunlar hamısı bizim baş bəlamızdır. O mənim, bu dəqiqə, mən indi, necə deyərlər, son 3-4 aydır da, belə, necə deyərlər, ağır şəkildə developmentin içərisində komanda ilə girişmişəm də, belə deyim. O texniki tapşırıq çox, necə deyərlər, bizim üçün çox dərdli məsələdir.
İndi ondan əvvəl bir dənə sual soruşum, ondan sonra onsuz da elə şey gələcək, texniki tapşırığa gələcək məsələ. İndi məsələn bu hər şey, məsələn müştəridən hər şey okey, suallar alınıb və s. alınıb. O halda belə proqramçının verdiyi deadline yenə uyğun gəlmir. Yəni sən riskləri nəzərə alırsan. O sən tərəfdən sən necə də idarəçi tərəfindən tamam. Sən özünün qabiliyyətini şey deyirsən ki, yəni burada hər bir 30%lik bir vaxt əlavəsi mən edeyim. Amma indi bu proqramçı tərəfindən də, sən də proqramçı olmusan da, yəni proqramçı tərəfindən də mənim şahid olduğum bir şey var ki, adam bir deadline verir özünə, özü-özünə verir. Yəni amma özü-özünə verdiyi deadline-ı tuttura bilmir. Yəni mənim bu dəqiqə gördüyüm, yəni indi işləyən komandamda olsun və ya daha əvvəl işlədiyim gənclərdə olsun, burada ortalama 30-40%-ində bu problem olur. Bunun səbəbini sən nədə görürsən? Adamın özünə verdiyi deadline-ı yetişdirə bilməməsi. Bu tamamilə texniki tərəfdə zəiflikdən mi qaynaqlanır, yoxsa necə deyim, adamın özünü tanımaması mı deyim, ya öz qabiliyyətlərini bilməməsi mi deyim? Ümumi kültürdən də çox şey asılıdır da. Biz məsələn hər şeyi axıra saxlayan adamlarıq. Biz bir Alman son 5 dəqiqəyə. Son 10 dəqiqə, 15 dəqiqəyə saxlayan adamlarıq. Onda da çatdıra bilmirik. Bunların hamısı elə bil ki, hərəsi biraz yığılır. Sorğu-sualda 3 dənə sualı soruşmamışıq. Ondan başqa vaxtı da axırıncı yarım saata saxlamışıq. Ondan başqa toolları və s. istifadə eləmirik. Hər şeyi ağlımızda saxlamağa çalışırıq. Yazmırıq, eləmirik, qeyd eləmirik, dəftərə yazmırıq. Yəni bunlar hamısı biraz üst-üstə gəlir və belə şeylər olur. Onda yəni demək tək bir dənə səbəbdən qaynaqlanmır da. Yox, tək bir səbəbdən qaynaqlanmır. Mən elə bir ki, hətta deyərdim ki, gecikmələrin çoxu yəni ekspertizin əksikliyindən deyil. Yəni mən onu doğrudan da işlədim, eləyə bilmədim şəklində deyil. Daha çox ondan asılıdır ki, biraz ən çox mən problemi şeydə görürəm, sorğu-sualda görürəm ki, expectation-ı tam bilmirsən. Mən də məsələn sənin sözü texniki tərəfin necə deyirlər, burada faizinin bəlkə də 5% bəlkə olar və ya olmaz. Ondan o tərəfi olmaz. Yəni necə deyirlər, adamın nə istədiyini bilməməyi və s. İndi belə bu ilə əlaqədar bir dənə next suala gedək. Sən bayaq texniki tapşırıq dedin də. Mənim bu dəqiqə yaşadığım belə bir şey var ki, Azərbaycanda xüsusilə şirkətlər texniki tapşırıq anlayışı deyilən bir şey yoxdur. Əksər şirkətlər, yəni belə deyim, 70% şirkətlər və ya onlar sadəcə istədikləri şey nədir? Mən verbal olaraq deyim. Elşad abi deyir ki, mən sənə deyim, mənə bir dənə veb-sayt lazımdır. Burada bunu klik deyəndə belə şarlar tökülsün. Nə bilim, neynəsin. Amma ondan sonra onu kağıza tökmək mənasında bir problem var. İndi bir dənə məsələn deyək ki, development edən şirkət olaraq mən və ya sən və ya başqa bir bizim burada necə davranma və ya developer burada necə davranma? Adama dirəşməlidir ki, müştəriyə, qardaş, mən texniki tapşırıqsız işləmirəm. Yəni, müştəri deyir ki, mən texniki tapşırıq yaza bilmirəm. Eləmi? Yəni, bu dəqiqə bu problemi solv eləmək üçün ən optimal variant nə görürsən sən? O problemin bütün dünyada o problem var. Hamı onu çox qəşəng şəkildə həll eləyib. Texniki tapşırıq yazmağın bir qiyməti var. Heç bəlkə sən development eləyən şirkətə yazdırmırsan onu. Prosta bir dənə proqramist çağırırsan və yaxud da bir şirkət çağırırsan, çox vaxtı qlobalda, dünyada bu proses bu şəkildə işləyir. Bir şirkət çağırırsan, bu elə bil ki, yarı analizci, yarı texniki zadaniya yazan adam. Gəlir, baxır, deyirsən ki, mənə belə sayt lazımdır. Onları qeyd eləyir dəftərinə, sonra da gedib study eləyir, çalışır, sonra gəlir, deyir ki, yox, bu lazım deyil, amma bu əlavələr lazımdır. Razılaşdırır səni, ondan sonra gedir, o dokumentivi yazır. Bir 50 səhifəlik sənə bir dənə detallı şey yazır. Bu səhifəyə girəndə bu olacaq, belə olacaq, müştəri girəndə nə görəcək, sən girəndə nə görəcəksən. Bu detalı yazır və buna görə bir dənə ödəniş alır. Çünki adam belədir. Prosta bizdə Azərbaycanda
sırf texniki tapşırığı yazmaq üçün ödəniş istəmək, ödəniş almaq hələ belə o proses oturmayıb. O elə belə şeydir ki, ya dedim də necə yəni. Ya daha nə deyim sən? Başa düşdün, hə, başa salıb da ya da ki indi qıza deyəcəm yazacaq. Qız da götürür bir dənə Word açır, nağıl kimi ora yazır. Hı -hı. O problem deyil, o nağıl kimi yazılmağı. O da bir requirement'dır. O da bir istektir. Amma bunun deadline'ının verilməsi üçün və bunun bir büdcəsinin çıxarılması üçün o yazı, o tekst şəklində olan yazı maddə şeyə çevrilməlidir. Bunun altında nə olacaq? Bu menü var. Məhsul necə görünəcək? Məhsulun şəkli necə olacaq? Və s. və s. Yəni buna uyğun elə bir dənə bütün detal yazılmalıdır ki, ona uyğun da sən deadline verəsən. O story'yə baxıb, o nağıl kimi yazılan şeyə baxıb veriləndə deadline sonradan, yəni o real bir deadline deyildi. O belə şeydir ki, yəni nə vaxt eləyərsin? 2 ay eləyərik. Yəni 2 ay eləyərik. Ondan sonra o bir ekranlar ortaya çıxdıqca burada bu da olsun, orada da olsun. Ondan sonra iş uzanır. Yəni o sual-cavab dediyim şey elə budur. Amma bunların bir çoxunu əslində Agile, Scrum, Agile bunlar biraz şey eləyir. Biraz çərçivəyə salıb. Yəni o tərəfdə bəlkə biraz da qısaca ondan danışmaq olar. Yəni o tərəfdə bir xeyli çərçivəyə salıb. Məsələn, o sənin dediyin bayaqki məsələ var, o texnik tapşırığın yazılmaması və ya verbal nəsə olması. Mən bu dəqiqə hal-hazırda bir layihədə onun çətinliyini yaşayıram. Adamla başdan danışmışıq, elə-belə. Dedi ki, biz başlayaq, sonrasına baxarıq. Yəni, mənim orada elədiyim ən böyük səhv, biz başlayaq, sonrasına baxarıq idi. Və o əvvəlcə layihə biz başlayanda qərarlaşdırılan şey belə bir şeydir. Deyək ki, bu boyda bir dənə kağız idi. Eləmi? İndi bu boyda kağız olub bu. Dəftər olub. Yəni, çünki detallandırıldıqca artır və indi mən o başlayaq sonrasına baxarıq sözünü dediyim üçün və ondan da geri addım ata bilmədiyim üçün mən hal-hazırda bu dəqiqə bunu artıq bir kitab da eləyəm. Böyük ehtimalla ensiklopediyaya doğru gedəcək yəni o. O duruma qədər gedəcək yəni. Dolayısıyla indi onu necə deyərlər, bir dənə ara sual verim, sonra Əcaildən danışarsan abi. Bu hal-hazırda Azərbaycanda sırf bu texniki tapşırıqların yazılması üçün bir şirkət varmı və ya elə bir qrup varmı ki, sırf adamların işi bu olsun və ya... Yox, o işlə məşğul olan bilmirəm, yoxdur. Amma ki, mən də şahid olmuşam. Əsas odur ki, sən o işi yazan adam, elə o texniki adam, yəni sən development-ı kimi elətdirəcəksənsə, elə ona da texniki tapşırığı yazdıra bilərsən. Prosta sən ona büdcə nəzərdə tutmamısan deyə, problem orada olur. Sən onu bir iş olaraq görmürsən. Sən deyirsən ki, mən deyirəm, sən də qulaq as da, bir dənə otur burada qeydləri var, mən deyəcəm sənə, başa düşdün? Yəni o deyil. O deməkdir ki, sənin bütün expectation'un bilinmədi nədir. Sən eləcə danışdın. Sən elə bir gözləməlisən ki, okey, get bunu formalaşdır, bir dənə gətir mənə baxım, görüm nəyi düzəldəcəksən. Və onun da formalaşdırmağın da bir büdceti var da. Məsələn, agentstvalarda çox vaxt olur. Agentstvaya deyirlər ki, bizə bir dənə ideya gətirin, tenderə girin. İdeya elə belə şeydir. İdeyanı oturub 10 nəfər, 5 nəfər, 3 nəfər, hər nəsə oturub brainstorm eləməlidir, firmanı incələməlidir, görək buna bu məhsulu üçün necə bir strategiya düzəldək, neyniyək? Oturub məşğul olub bir dənə ideya düzəldilməlidir. Ondan sonra yəni bu elə belə bir şey deyil ki, ideya oturdum mən də yazdım, göndərdim. Onun kimi, yəni texniki zapsiya elə belə şey deyil. Mən Azərbaycanda onu çox bir dəfə 2000 neçinci il idi. 2014 və 2015 idi. Bir dövlət qurumundan bir dənə layihə gəlmişdi bizə. 84 səhifə idi, səhv eləmirəmsə, texniki tapşırıq göndərmişdilər. Mən o layihəni o dövrdə necə yazdığımı xatırlayıram da. Elə bir ki, texniki tapşırığı açıb qoymuşdum yanıma. Orada o qədər dəqiq yazmışdılar ki də, yəni developer olaraq o qədər dəqiq yazmışlar ki, mənim elədiyim sanki bir şey qoyublar qabağıma, eksponat qoyublar. Mən də rəssamam, ona baxıb çəkirəm də. Yəni ki,
Artıq düşünmürəm ki, bunun məntiqi tərəfdən problem olarmı, olmazmı? O qədər dəqiqliklə yazmışlar və o layihəni yazmaq o qədər ləzzət eləmişdi ki mənə. Yəni artıq mənim şeylərim yoxdur, suallarım yaranmır ki, bundan sonra nə olacaq, burada necə olacaq? Yəni biraz da bir tık o tərəfə də geçsəydilər adamlar, function name'lərə qədər, class name'lərə qədər yazıb verəsiydilər. Yəni o dərəcə yazmış şeylər. Elə yazılmış, elə təsvir olunmuş bir işin deadline'ının sürüşmə ehtimalı, yəni demirəm yoxdur, amma 10 dənə elə işdə 2 dənəsində deadline sürüşür, 3 dənəsində deadline sürüşür. Aynen. Yəni amma o birisi cürə şeylərin 10 dənəsindən 7-sində sürüşür deadline, 8-ində sürüşür. Yəni çox riskli olur ki, onu doğrudan da vaxtında proqramist təhvil versin. Yəni bu hər iki tərəfin şeyidir. Bəzən proqramist də elə bilir ki, söhbəti tutdum mən eləyəcəm modunda olur. Yəni elə olmur. Öz şeyindən deyir ki, bildim nə demək istəyirəm. Elə deyil. Yəni ki, onu danışıb dəqiqləşdirmək lazımdır ki, sonradan şey olsun. Bu birisi model də var. Bu sən deyən ki, başlayaq şey eləyərək, bu dünyada necə işləyir? Bunu elə hər şeyi biz özümüz kəşf eləməmişik. Dünyada bu saat deyirsən ki, başlayaq. Məsələn, bu layihədə mənim bir narazılığım yoxdur. Nə mənada ki, çünki razılaşmamız elə olub ki, müştəri ilə. Müştəri deyir ki, əgər əlavə feature olacaqsa, qərar verəcəksə, bu da təbii ki, ödəməsi də buna görə olacaq. Dolayısıyla mənim üçün, yəni bunun ensiklopediya olması bir mənada mənim işimə yarayır. Yəni çünki nəticədə mən feature əlavə edirəm və s. və s. İndi bu sən Agile mövzusuna girəndə mən bir dənə bir şey deyim. Bir dənə layihə almışıq, texniki tapşırığı və s. var, eləmi? Və deadline-da qoyulub məsələn 4 ay. Eləmi? Sən bizə bir layihə vermişsən ki, Samir get bunu yaz və ya yazdır və ya nəsə elə. Biz necə deyək, razılaşmamızı elədik, müqaviləmizi bağladı. Ondan sonra mən dedim ki, Eşat davay, görüşərik. Bir də mən getdim 4 ay sonra gələcəm də. Yəni ki, normalda mən bəzilərində elə görmüşəm. Bu 4 ay müddətində bu development şirkəti ilə müştəri arasındakı ünsiyyət necə olmalıdır və bu arada nə eləmək lazımdır müştəri ilə əlaqədar? Ümumiyyətlə, Agile-da texniki zadaniya məsələsi biraz elə bil ikinci plana düşür. Burada proses necə olur? Bu biraz daha şey prosesidir ki, başlayaq baxaq necə olacaq. Biraz daha ona daha yaxındır. Demirəm tamamən odur. Agile-da elədir ki, sən hər həftə və yaxud da hər 2 həftədə bir indi onu danışırsan da ki, müştəri ilə və yaxud da development team daha çox öz içində qərar verməlidir ki, biz neçə vaxtdan bir feature-ı düzəldə bilərik. Sən 2 həftədən bir, tutaq ki, razılaşdın 3 həftədən bir nəyisə düzəldə bilərsən. Hansısa feature-ı hazır eləyirsən və onu müştəriyə göstərirsən. Və bu proses müştəri ilə bir yerdə gedir. Sən düzəldirsən, göstərirsən, o baxır, feedback verir. İlk bir səhifə hazırdır, o girir, baxır, görür. İkinci səhifə hazırdır, girir, baxır. Yəni, müştəri ilə şey gedir bu. Development. Bu sən 2 həftə dedin, məsələn abi. Bu intervalın bir əhəmiyyəti varmı burada? İntervalın əhəmiyyəti layihəyə görə dəyişir, bir də timə görə dəyişir. Elə layihə olur ki, feature-ları uzun vaxt aparan layihə, böyük bir layihədir. Sən bir həftəyə nəyisə yazıb, tamamlayıb, təhvil verəsi bir layihə deyil. Sən ən balaca bir feature-ın 2 həftə çəkir, misal üçün. Çünki ona görə sən bir həftəlik sprintlər eləyə bilmirsən də, bir həftə qutaranda yarımçıq, bütün işlərin yarımçıq olursa, bir həftəlik eləmirsən, eləyirsən 2 həftəlik və yaxud da hətta təzə başlayanda sprintlərə biraz uzun, yəni mənim təcrübəmdə elədir. Bəziləri deyir ki, qısa eləmək lazımdır. Mən daha çox əksini düşünürəm ki, biraz uzun eləmək lazımdır sprintləri ki, hansısa feature-ı doğrudan da qutarıb təhvil verə. Millət öyrəşsin ki, sprint qutaranda nəsə feature bitməlidir. Bir dənə knopka və onun altındakı hər şey, ona basanda işləməlidir, hər şey bitməlidir. Yəni, bəlkə ora... İlk şeylərdə ondan əlavə ki, belə bir şey, məsələn, ilk sprintlər, sən müştəri ilə, məsələn, hər hansı layihə ilə tanış olduğun və s. İlk sprintlərin məncə uzun olması, vaxt olaraq uzun olması mənə görə bir mənada bir keyfiyyət verə bilər ki, məsələn, mən səni tanısam da, iş mühitində sənin necə davranacağını tam tuta bilmirəm, kəstirə bilmirəm və ya
Elə ola bilər ki, məsələn, Elşad bir şey deyər, amma ki, bu sözün altında başqa mənalar yatızdıra bilər də Elşad. Mən bunu müştərinin əslində nə dediyini tam olaraq qavraya bilmək üçün ilk dönəmlərdə nə qədər sürətli tanısam mən adamı, elə deyil. Yəni ki, bu əslində long term proyektlər üçün deyirəm də. Məsələn, mən bu müştəri ilə əvvəl işləyəndə, bu adamın əsas aspektinin nə olduğunu tuta bilməmişdim. İlk dönəmlərdə demək olar ki, hər həftədə 2 dəfə biz bununla belə uzun müzakirələr edirdik. Yəni, bunun future-a təsiri də olurdu, olmadığı da olurdu. Amma ondan sonra artıq 4 həftədən sonra mən bu adamın beynini bir mənada özüm, proyekt olaraq beynini özümə kopyalaya bildim. Onu da verify elədim ki, mən Elşadın istədiyini tam artıq beynimdə tutmuşam, eyni istiqamətdə gedirik. Ona görə də daha artıq qısaltmağa eləmək olar, yəni sprint şeylərini. Yəni. O product owner'ın görüşməyi daha çox, o təbii ki, daha yaxşı şeydir. Əsas məsələ odur ki, development team nə vaxtı işi addım-addım təhvil verir. İlk vaxtda o ilk başdakı iş biraz daha uzun ola bilər. İlk feature'ları düzəltmək və s. Ona görə ilk başda biraz daha uzun tutmaq olar sprintləri. Sonra hamı bir-birinlə işləməyə öyrəşir, proyektə öyrəşir və s. Əsas o core işlər görülmüş olur. Ondan sonra tutaq ki, 2 həftəlik sprintlər daha sürətli və yaxud da bəlkə də çox sürətli nəsə deliver eləmək olursa, 1 həftəlik sprintlərlə tez-tez getmək olar. Əsas məsələ odur ki, yəni burada bir məqam var da, bir dənə Scrum-ın ən çox elə bil üstündə durulduğu şey odur ki, sifarişçi ilə developer birinə heç vaxt şeyləmir. Ortada bir dənə product owner qoyub ki, bir nəfər məsul olmalıdır produktdan. Sifarişçinin nə kefindən istəyir, nə istəyir deyə bilər, amma onu product owner'a deyəcək. Gəlib developer'a deməyəcək. Developer'ı disturb eləməyəcək. O vacib məqamlardan biridir. Mənim çox xoşuma gələn şeylərdən biridir ki, onda belə deyim də, görüşlərdə məsələn, onda ikili görüşlər gedir də həmişə. Product owner'la müştəri arasında, eləmi? Müştəri ilə product owner'la da bir dənə də tərəfdə, development tərəfdə. Feature-ı təhvil verən vaxtı, onda developer'la da bir yerdə belə bir görüş keçirdilə bilər. Amma mən təzə bir feature istəyirəmsə, gəlib developer'ın yanına gəlib başının üstündə dayanıb demirəm, bir dənə bunu belə elə də. Onu demirəm. Onu gedib product owner'a deyirəm ki, məndə bu da belə bir feature da var ağlımda, onu da eləmək olar. O da götürür, onu qeydinə tutur. Sonra o 2 həftədə bir olan görüşlərdə nəzərə alır ki, bu nə qədər vacib məsələdir, nə qədər vacib məsələ deyil. Bir də ki, hazır produktlarda da bu çox yaxşı işləyir. Misal üçün, nəsə bir produktun banking sistemində, misal üçün, işləyən bir dənə sistem var, sən təzə bir dənə nəsə düzəltməlisən. Təzə bir kampaniya ola bilər bu, təzə bir ürün ola bilər, nəsə düzəltməlisən. Səndə sprintlər olanda, 2 həftəlik sprintlər, sən development teamə sifarişi daha tez verə bilirsən. Onların əlində 6 aylıq bir dənə proyekt yoxdur heç vaxt. Onların əlində 2 həftəlik qısa işlər var. Sən lüboy moment deyə bilərsən ki, burada bir dənə deyəm, o birisi işləri bir dənə sürüşdür o tərəfə. Mənim bu vacib bir dənə işim gəlib, yanan bir dənə iş var, onu növbəti sprintə sal. Sən həmişə onu deyə bilirsən. Yəni o development teamin belə addım-addım olmağının, iterate olmağının ən vacib məqamlarından biri odur ki, biznes lüboy moment deyəndə ki, mənə təzə feature lazımdır, baş üstə. 2 həftə yol çıxa bilir. Çünki development teamə sən 6 aylıq bir dənə iş verib, deməmsən, get onu elə, mən də yavaş-yavaş 6 aydan sonra sənə başqa sifarişlər verir. Burada bir məsələdə elə sən mənim sual verməyimə ehtiyac yoxdur, sən ehtiyac doğurursan ki, mən sual verim sənə. Bu product owner'dan gəldi, məsələn deyək ki, bir layihə var, elə bir ki, bir dənə development team var. Və bu development teamə sən bir dənə layihəni vermirsən və ya bir dənə task vermirsən. Orada developer üzərində bir developera maksimum eyni anda neçə task yükləmək olar? Məsələn, bu adamın gündəlik 8 saatı var, 9 saatı var deyək ki, eləmi? Yəni, bunu demək nə dərəcədə düzgündür ki, qardaş, 3 saatı buna ayır, bu layihəyə ayır.
2 saatımı buna, ya indi geri qalan vaxtın da qalsa, bax görə nə edirsən burada, nə varsan burada. Yəni belə eləmək nə dərəcədə düzgündür developerla işləyəndə. İndi sən həm işin səndə müsbət bir o tərəf ki, sən işə həm developer tərəfindən baxa bilirsən, həm də owner tərəfindən baxa bilirsən də. Ona görə sənin fikrin maraqlıdır mənə. Ümumiyyətlə özün də bilirsən də, development belə çox diqqət tələb edən bir şeydir. Yəni oturub nəyisə develop eləyirsənsə, bir dənə nöqtə vergül səhv qoyanda işləmir bil. Yəni Allah bəlasını versin. Ona görə çox diqqətli olmalısan. Bütün fokus orada olmalıdır. Yəni ki, ona görə bir developera fərqli 4 dənə proyektdən hərəsindən 2 dənə task vermirsən, bu yaxşı şey deyil. Yəni bu o deməkdir ki, öhdəsindən gələ bilər bəlkə, amma ki bu o deməkdir ki, sənin baqların daha çox çıxacaq. Yəni nə qədər çox belə ki, fokus getmirsən, bir o qədər çox baq çıxmaq riski artır. Bir developer işləyər tutaq ki, 2 dənə proyektin üstündə. Mən də özümdə bu dəqiqə maksimum əslində 2 dənə proyekt eləmişəm. Mən özümdə elə tutmuşam. Niyə 2 dənə eləmişəm? Öz yanaşmamı deyim, indi sənin də öz fikrin olar da. Bir layihədə olanda bir developer sıxılma ehtimalı ola bilər. Daimi çeynənmiş saqqız kimi eyni feature-ın buna əlavə eləyək, bunu yoxlayaq, ondan sıxılma ehtimalı var məncə bir developer. Amma ikinci layihə bəlkə ona iş dəyişdirmək kimi biraz daha, nə bilim, bundan yorulanda ona keçməsi, ondan yorulanda buna keçməsi kimi bir şey eləyə bilər. Mən ona görə 2, 3 çox olur mənə görə, bir də az olur. Yəni 2 dənə fikir eləmişim. Səndə necə idarə edirsən, sən necə verirsən? Məncə mən də fikirləşirəm ki, 2 optimaldır. Yəni dediyim kimi çox olanda bug ehtimalı artır. Çünki fokus olmur proqramist. Ağlında bir onun feature-ı var, bir bunun feature-ı var, bir oradakı kodlar var, bir buradakı kodlar var. Yəni 2 dənə olanda bir də belə bir şey var da. Yəni sən bir proqramistə 4 dənə proyekti birdən-birə tapşırmaq yerinə ikisini tapşır, ikisini bitirsin, sonra o birisi ikisini. Buna elə bil ki, hamısını paralel vermək yerinə ikisini paralel, o birisi ikisini də ondan sonraya paralel qoy. Yəni bu yenə də proyektlər biri var ki, elə bil ki, o 4 proyekt hamısı 6 aya bitəcək. Bir də var 3 aya ikisi bitəcək, 3 aya da o birisi ikisi bitəcək. Yəni biz elə bil bu planlamalarda zətdə çox fikirləşmirik. Bu Azercell'də zətdə olanda bu İsveçdə bir sürü bununla əlaqəli Ericsson'un treyninqləri olur. Telesaneranın bizə qoyub getdiyi böyük şeylərdən biri oydu. Yəni ildə 2 dəfə treyninqə gedirdik və ümumiyyətlə bu arxitektura necə işləməlidir, necə olmalıdır. O qaydaların hamısı var əslində. Prosta bizdə elə bil ki, hələ tam oturuşmayıb da o. Ona görə biz məsəl üçün deyirik ki, proqramist 4 dənə proyekt qoy 5 dənə eləsin. Bütün günü burada oturub da onsuz da. Amma ki, eləsin o. Reallıq odur ki, eləyə bilər, amma ki, hamısında bir sürü bug çıxacaq. Yəni elə bil ki, bir dənə maşını sən o proqramçının yola vermə potensialı da ona görə artacaq. Eləmi? Yəni həm yola vermə potensialı artacaq, həm onsuz da mümkün deyil onun fokus olmaq. Yəni istəsə belə o yenə də əvvəlkindən daha çox bug əmələ gələcək proqram. Yəni o tam fokusunu verməyə çalışsa, doğrudan da ürəklə işləməyə çalışsa belə bu o demək deyil və bu yüklü şeyləri bir müddət eləmək olar. Yəni sənin maşının var, tutaq ki, lekkavoy maşının var. Evi bina tikdirəndə ora bagajına bir dəfə, 2 dəfə nəsə yükləyib apara bilərsən. Yəni. Sən onu bütün günü kubik daşımaq üçün istifadə eləsən, o maşını bir ay sonra başını qoyacaq da. Onun kimi, yəni hansısa bir müddət proqramist 2 dənə, 3 dənə layihədə nəsə bir problem olar, 1 ay, 2 ay onu yola verər. Amma bu həmişə işləyən bir model olmamalıdır. Bu elə olmalıdır ki, normal bir model olmalıdır. Nəsə avarini vəziyyətlərdə proqramist daha çox işləyər, axşam işləyər, gecə işləyər, bazar işləyər və s. Amma bu belə düzənli olanda buglar artacaq, onu konkret nəzərə almaq lazımdır. İndi bir şeydən necə deyirlər, mənim tələbələrimdən səninlə işləyənlər çox olub da, yəni ki, hələ də işləyənlər olub və
belə bir şey var ki, indi sən biraz programmingdə old school olduğun üçün, yəni kökdən gəlmə olduğun üçün, hər şeyi yoxlayıb gəldiyin üçün də hard workingə çox alışqın adamsan da. Səndən mənə ən çox gələn şikayətlərdən biri deyir ki, neçə şey olub da, səninlə işləyən uşaqlar olub. Deyir ki, Elşad abinin, Elşad Hoca ilə, Elşad müəllimlə işləyirik. Elşad müəllim deyir, özü deyir, gecə saat 2-də, 3-də işləməyi normal gördüyü üçün deyir. Bizə də yazır ki, gecə 2-də dava eləyirik, dava yazaq bunu və s. və s. deyir də. Yəni, bu, necə deyərlər, səndə mən bir dənə çox xoşuma gələn bir dənə xasiyyətim var ki, sən bu qədər işə necəsə vaxt tapa bilirsən development tərəfdən də. Məsələn, yeri gəldi, indi son dönəmlərdə kod yazmağa vaxtın qalırmı bilmirəm. Aktiv kod yazmağa yəqin vaxtın qalmaz. Yəni artıq necə deyək, bəsdir də, yəni yetişdirmək işləsinlər deyə. Ona görə. Uşaqlar pensioner deyirlər mənə. Bizim Yalçının bir dənə sözü var idi, deyir. Əşi deyir, gəlin deyir, biz cavanlar yığışaq deyir, adama 100-200 manatdan aylıq verək ki, əl çıxın da bu cavanların qabağından deyir. Tərpələ ki, biz işimizi görək də deyir. İndi nə mənə deyim, bu səndəki, əslində səndə olan xasiyyət, bir çox mən fikir vermişəm də, o sizin dönəmdə yetişən proqramçılar var Azərbaycanda. Bunlar hamısı necəsə çox hard worker adamlar olublar. Yəni sənin pokoleniyanda yetişən adamları, mən bu adamların demək olar ki, tanıdıqlarımı, indi məsələn şeydə işləyən var, Gilanda işləyən var, Ultrada işləyən var və s. və s. o dönəmin adamları. Baxıram ki, bu adamlarda nəsə o dönəmdən gəlmə bir şeydirmi, yoxsa o ilk dövrlərdəki o çətinliyi gördükləri üçünmü? Çox aşırı bir dənə enerji var. Yəni çalışma enerjisi var da. Yəni indiki təzə pokoleniyada o enerjini mən çox görə bilmirəm. O sizdə gördüyüm enerjini görə bilmirəm onlarda. Çünki məsələn elə bir ki, sən gecə 2-də, 3-də işləməyə normal baxırsan. Amma biz yeni gələnlər ona normal baxmırlar. Yəni ki, o dərəcədə normal baxmırlar ki, yəni developerda 2-də, 3-də işləyə bilər və s. və s. Yəni bunun səndə bir pis tərəfi olubmu bu qədər hard work eləməyin, development tərəfdə deyirəm. İndi son dönəmlərdə tamam, son dönəmlərdə şirkət şeyində olmuşsan. Son dönəmdə çox elə kod yazmağa zada düzü vaxt olmur. Daha çox menecment o qədər vaxt aparır ki, yenə də şey eləyirəm amma əsas Toğrul Səmədin kommentinə deyir ki, çünki az olublar deyir o vaxt deyir. O dönəmin adamları deyir, az olublar. İndikiləri kimi glamour deyirlər deyirlər. Düz deyir. Bayaq elə sənin dediyin məsələdə ki, bu çətinliklə zadla bizim dövrlər çətinliklə olmuşuq da. Bizim elə universitetimizdən tut, ali məktəbimizdən tut, kompüter olub-olmamağından tut, bir dənə internetə bağlanmaq üçün nə bilim. Bizim öyrəndiyimiz dönəmdə indi çox belə o bizim vaxtımızda hər şey çətinlik moduna girmək istəmirəm də. Hər şey. Amma ki, yəni ki, bizim əlimizdə olan resurslar bəlkə də çox az olduğu üçün də biz onun qədrini bilirdik ki, mənim özümdən xatırladığım o lənət olası bir dənə flash deyilən bir proqram var idi. Mən bu proqramı internet olmadığı üçün Flash'in öz helpindən öyrənmə məcburiyyətində qalmışdım. Çünki ortada Google yoxdur. Yahoo Sites deyə bir sayt var idi. O da katalog sayt idi, başqa bir şey deyildi. Əlimizdə olan şeylər sadəcə bir dənə Flash'in öz help faylı idi. 3000 neçə küsürlük bir dənə şeydi. Mən də inək kimi oturub oxumuşdum da onu yəni. Çünki başqa öyrənə biləcəyim bir qaynaq yox idi. İndikilər bəlkə o mənada qaynaq mənasında daha rahatdırlarmı və ya elə bir şey var. Yəni ondan başqa bir də bilmirəm, bu işini həyat tərzi eləmək məsələsi var da. Yəni ki, tutaq ki, mən biri var iş kimi işləyirəm. Bir də ki, var gəlirəm axşam, tutaq ki, dincələndə nə edirəm? Dincələndə açıram bir dənə machine learning ilə əlaqəli dokument oxuyuram da ki, görüm kim nəsə yazır və yaxud da
indi singularity ilə əlaqəli nəsə oxuyuram ki, görüm füturistlər nə deyir? AI gəlişəndə nə olacaq? Dünyanı necə alt-üst eləyəcək və s. Yəni elə belə şeylərlə keçir də. Yəni gecə, gündüz oturursan, öz işini sevəndə məncə belə olur. Bir də var ki, sırf iş kimi 9-6, 6-da çıxdım, getdim evə. Yəni onun da hobbisi nədirsə, o da axşam onunla məşğul olur. Elə bizim hobbimiz də budur, işimiz də budur. Biz vaxt xərcləyəndə ləzzət aldığımız şey də budur. Bizim bir şeydə Türkiyədə olanda bir dənə abi dediyim bir adam var idi bu proqramlaşdırma sahəsində də. Deyir ki, onun bir dənə sözü var idi, çox xoşuma gəlirdi. Deyir ki, sizi proqramist eləyən deyir, o kod yazdığınız dövr deyildir. O ki, evə gedirsiniz, işdən evə gedəndən sonra nə ilə məşğul olduğunuz sizi proqramçı edir, deyir. Yəni, o işdə yazdığınız kod sizi proqramçı eləmir, deyir əslində. Yəni, tamam, siz orada bir məmur işçi ola bilərsiniz, məmur ola bilərsiniz, amma deyir, proqramçı olmursunuz, deyir, onda, deyir. Evə gedəndə şey eləmək. Bir də nəsə nəticə əmələ gətirmək üçün başqa cür mümkün deyil. Yəni, 9-6 ilə mümkün deyil ki, nəsə successful olasan, nəsə əmələ gətirəsən, nəsə. Yəni 9-6-nı hamı eləyir də. Ondan əlavə nə eləsənsən bir o qədər qabaq düşürsən. Bəzən elə olur ki, nə bilim, həftə sonu olanda adam sevinir ki, nəsə təzə bir şey, millət dincələndə mən də təzə bir şey öyrənəcəm, bir addım qabaq düşəcəm. Elə deyil, adamı... Siz yatın, dincəlin. Gedin, nə bilim, seriala baxın, mən burada başqa şey oxuyuram. Doğrudan elə hisslər də gəlir də hərdən adamın ağlına ki, həftə sonunda millət yatanda mən də öyrəndim. Belə adam özünə ləzzət edir. İndi mən əslində mövzunu başqa şey eləyəcəyim. İndi bir dənə də bu Azərbaycanda və ya ümumən də cavab verilə bilməyən suallar var və nə mənada? Yəni, ucu açıq olan bəzi suallar var. Biz hamı proqramçılar özlərinə bir ad qoymalıdırlar da, məsələn. Deyək ki, Elşad Yusifli təzə başlayıb öyrənməyə. Bu, özünə bir titul seçməlidir, bir status seçməlidir, eləmi? Bu, adətən, indi ən geniş yayılan var, junior var, mid var, senior var, nə bilim, engineer level var və s. Engineer level'ı qoyduq qırağa. Hal-hazır bu junior, mid, senior. Belə deyim, sən bir əlində bir detektor olsa, onun necə bir detektor olmalıdır ki, bu gələn adamı biləsən ki, bu juniordur, bu middir, bu seniordur. Yəni, bunlar arasındakı fərqi sən necə tuta bilirsən? Və tutman nə dərəcədə əhəmiyyətlidir sənin üçün? Əhəmiyyətlidir. Midlə juniordan çox seniorı tutmaq əhəmiyyətlidir. Seniorun da bir dənə çox gözə batan bir özəlliyi olur, məsuliyyəti üstünə götürmək özəlliyi. O dəqiqə belə gözə batır ki, deyir ki, mənlikdir o. Oturur, götürür, işi, arxitekturan qurur, softu qurur, görürsən gəlir, özü sual verir, bunu nətər, onu nətər. Yəni, bu o demək deyil ki, o əjdaha hər şeyi bilir və götürdü sıfırdan axıra qədər özü elədi, o demək deyil. Ola bilər ki, o gəlib 100 dəfə də sənə soruşur. Amma ən gözə batan özəlliklərindən biri seniorun məsuliyyəti üstünə götürməyidir ki, mənlikdir. Yəni, mən elə bil ki... Səndən tərif alım. Mənə çox maraqlıdır. Mənə bir dənə juniorun tərifini ver də. Junior developer'ın tərifini ver də abi. Necə bir adamdır o? Yəni, uzaqdan baxanda, aha, bu %100 juniordur deyə biləcəyim bir şey varmı? Yox, junior belə bir şeydir ki, mid olmayan hamı juniordur. Olmayan hamı juniordur. Yəni, texniki suallara çox cavab verə bilmirsə, onu atıram mən junior şeyinə, ya beginner, ya junior, onları çox belə ciddi ayırmıram mən. Mən özümdə bilməm, indi belə bir şey deyirəm, sən düzdür, səhvdir. Mən məsələn, bu adam kod yaza bilir, sən task verirsən, eləmi? Bu adam X dilində o kodu yaza bilir. Amma onun backgroundunu araşdırmağa meyil eləmir. Junior mən gözümdə həmişə belə görmüşəm, yəni. Yəni ki, bunun backgroundunda arxada, bunun optimallaşdırılmasına çox umrunda olmur, çox. Yəni, o təski yazım verim, necə verirəmsə verim. Yəni,
Yəni bunu optimal mı verim, ya optimal olmadan mı verim? O məncə junior çox elə fikirləşmir mənə görə. Təzə başlayanda elə olur, amma ona da baxmaq lazımdır ki, onun o fikirləşmə kumaşı varmı ya yoxdur da türklər demişlər. Yəni o eləsi var ki, elə ilk başlayandan görürsən ki, maraqlı olur, belə deep gedir də şeylərin üstündən. Eləsi də var ki, yüzeysel gedir, amma əsas juniorun özəlliyi odur ki, yəni ki, hər şeyi kiminsə şeyinlə eləməlidir də. Bunu belə elə, o onu elə eləsin. Bunu belə elə, onu elə elə. Onu elə eləmə, bunu belə eləmə. Yəni daha çox elə bil programming language-i bilir, amma nəyi necə istifadə edəcək onu bilmir. Aynen, Onu aynen. həmişə belə kimsə onu lead eləməlidir. Deməlidir ki, burada belə yaz, o otursun. Burada döngü qur, o otursun özü forla döngü qursun, neynəsin. Misal üçün. Burada bazıya yaz və otursun insertləri yazsın. Amma orada məsələn mən juniorlar gördüyüm şey, sən burada döngü qur deyəndə, burada atıram da məsələn. Burada mən while qursam mı daha yaxşı olar, for qursam mı daha yaxşı olar? O junior çox onu fikirləşmir. Yəni bu döngüdür də, ver getsin. Onu mən daha çox soft skill kimi görürəm. Yəni o adamın soft skilllərindən qaynaqlanan bir şeydir. O elə bil ki, texniki bilikdən qaynaqlanan bir şeydir. Ona görə misal üçün junior level adam götürəndə mən, yəni demək olar ki, intervyunun 80%-i belə söhbət şəklində keçir, nəinki texniki şey. O kodu necə yazırsan və s. yox. Nə bilim, universitetdə nə edirdin, universitetdən sonra nə eləmirsən, ümumiyyətlə, hardasa işləmisənsə, oradakı ab-havadan danış, nəinki o proqramlaşdırma dilində danış. Yəni, junior daha çox... Konuşub eləmirsən də inşallah ki, 5 il sonra öz vaharda görsəm. Elə yox, yəni əsas juniordan bəklənti olur ki, normal danışıq qabiliyyəti olsun, öyrənmə istəyi varmı, yoxdur mu, yəni onlara baxırsan daha çox. Nəinki texniki suallar verim ki, nə bilim, object oriented, abstract nədir, bilirsən, nədir, o nədir, bu nədir. O qədər elə texniki suallar mən çox vermirəm junior olanda. Onu seniorda verir. Bunu, middə necə eləyirsən intervyunu abi? Middə texniki suallar olur, təbii ki. Soft skill həmişə vacibdir. Soft skill, yəni ki, normal danışıq qabiliyyəti, belə güvənilir olmağı, belə rahat olmağı, belə əsəbi zad, belə şeylər olmasın. Yəni, bunun kimi şeylər çox vacibdir. Bir komandanın içində onu görürsənmi, görmürsənmi, bir danışanda. Bir də ki, o şey gut feeling deyirlər ki, o içindən gəlir ki, yox, mən bununla işləyə bilərəm. Məsələn, o da çox vacibdir ki, bir söhbət eləyir. Ona görə o texniki sualdan əlavə elektrik alma məsələsidir, eləmi? Necə? Elektrik alma məsələsidir. Elektrik almaq məsələsi. Yəni ki, eləcə kafedə söhbət eləyirmiş kimi intervyuda bir bölüm olur mütləq məndə. Yəni orada o başa düşülür ki, bundan belə bir elektrik alırıq ya yox. Yəni onları hamısını hərəsindən biraz üstə gələndə baxırsan ki, amma seniordan yəni bir nömrəli tələbə olur ki, məsuliyyət götürsün və sistem çökəndə desin ki, yox, mənlikdir, bu dəqiqə düzəldəcəyəm, misal üçün. Yəni bu o demək deyil ki, sistem heç vaxt çökməyəcək. Sistem təbii ki, çökəcək, amma orada bir nəfər deməlidir ki, yox, mənlikdir. Mən bir qələt eləmişəm, bu dəqiqə düzəldirəm. İndi bir dənə də sual soruşum. Seniorla lead arasında, lead developer arasında və ya team lead arasında, yəni hər senior team lead ola bilməz məncə. Yox, ola bilmir. Hər senior team lead ola bilmir. Team lead'in biraz da o sosial şeyləri olmalıdır. Komanda ilə işləmək, hamı ilə dil tapmaq özəlliyi olmalıdır. Bu proqramistlərdə çox az olan bir şeydir. Birəbir münasibətləri qurmaq asandır. Kimlərsə yaxın dost olsun və s. Çox introvert oluruq da, çoxumuz proqramist olaraq. Ona görə lead olmağı biraz elə bil ki, biraz daha şeydir. Sosial olmalıdır, hamı ilə dil tapmalıdır, hamı ilə danışmalıdır. Amma komandanın da onu sözünə qulaq asması üçün texniki biliyi də olmalıdır. Sadəcə sosial bəs eləmir. Yəni komandada ona həm də texniki olaraq sensei gözü ilə baxmalıdır. Sadəcə sosial olaraq yaxşı adam lead eləyə bilmir.
Ona görə elə bu Mən IT məsələn firmalarında öz yaşadığım bir dənə təcrübədən deyim də. Məsələn indi komandaya gələnlərdən məsələn elə adamlar olur ki, məsələn deyir ki, mənim gətirin bizə bir dənə team lead qoyun da. Yəni deyirəm ki, gedim bazardan kilosu neçəyəsə bu team lead-i alıb gətirib qoyaq da. Yəni ki, deyirəm ki, o team lead-in ola bilməsi üçün o team lead sənin komandanda gedib X şirkətindəki team lead-i 3 manat əlavə maaş verib gətirməklə o məndə team lead ola bilər. O orada team lead ola bilər. Məndə team lead ola bilməz. Məndə team lead ola bilməsi üçün onun ən az bir neçə müddət mənim timimin hörmətini, texniki tərəfdən hörmətini qazanmağı məcburiyyəti var. Yəni ki, mən əgər Elşad abinin texniki olaraq məndən 1-2 qat üst olduğunu bilmirəmsə, inanmıramsa, mən onun dediyi sözü eləməyəcəm, ciddi almayacam. Ona görə bir dənə də deyim. Amma bizdə bir dənə də belə bir mənim hiss elədiyim bir şey var. Bizdə bəzən team leadlə project meneceri qarışdırırlar sanki. Yoxsa mən mi səhv görürəm? Yox, project manager Yox, project managerdə məsələn bəzən Azərbaycan qoyulanda deyir ki, project manager nə deyir? Təski versin, misal üçün, texniki olaraq project manager. Təski versin, ondan sonra da və nə etsin? Layihə qurtardı, nə oldu qurtardı moduna girsin. Mən məsələn onu özümdə test elədim. Dedim ki, team lead olaraq gəl. 2-3 nəfər də yoxladım onunla. Adam gəldi. Mən bu adama dedim ki, adam team lead olmağa adaydı, team lead hardasa olub və s. Buna 2-3 nəfər adam verdim ki, bir dənə layihə verdim, kiçik layihə verdim. Dedim ki, bu layihəni lead elə. Yəni, uşaqları idarə elə və s. Və ondan sonra ortaya çıxan bir nəticə oldu. Adam təskləri bölüşdürdü, verdi. Onda problem yoxdur. Çox qəşəng bölüşdürdü, təskləri verdi və getdi. Mən dedim, yəqin bu eləyəcək də, follow-up eləyəcək də bunları, izləyəcək və s. Ondan sonra dedim ki, ən axırda bir həftə sonra bir dənə meeting elədik bir yerdə. Dedim ki, indi sən lead elə, mən də baxım da bu layihədə vəziyyət necədir. Adamın dediyi şey nə oldu? Uşaqlar, qurtarmışsınız layihəni? Yox. Niyə qurtarmamışsınız? Nə bilim, biri dedi belə bu olduğu üçün. Yox, siz heç düzgün eləmişsiniz. Mən bu sizə güvənmişdim. Və yəni bu mən indi çox bəsitləşdirirəm məsələni. Amma bundan o tərəfə getmədi yəni liderlər. Adam mən dedim ki, sən oturub bu uşaqlarla bir yerdə kod yazmısanmı gənclərlə? Dedi, yox. Deyirəm, onda sən bunları necə lider eləməyi düşünürsən? Yəni sən bunlarla oturub adamların dərdini palçığa batdığı, batalığa batdığı yerdə sən tutub onu çıxara bilmirsənsə, əgər sən onu necə lider eləməyi düşünürsən sabah? Yəni orada mən məsələn problem görürəm ki, yəni müdürlüklə və ya project management deməyim, müdürlüklə team leadliyi qarışdırırlar bəlkə. Elə onu istəyir. Ola bilər ki, o ikisi eyni adam olsun, amma bu sən dediyin kimi olmamalıdır təbii ki. O teamlə bir yerdə işləməlidir. Project manager də olsa, team leadlə project manager eyni adamdırsa da, yəni ola bilər ki, bəlkə heç kodu yazmasın. İndi o proyektdə bəlkə bu dəqiqə kodu yazmır. Amma mütləq onun bütün komanda başa düşməlidir ki, bu adam bizdən yaxşı bilir. Yəni, lüboy sual olanda o dəqiqə onu cavab verəcək bir adam olmalıdır. Team lead daha çox hamının elə bil bir sualı olanda onu soruşası adam olmalıdır. Bir də ki, bu, yəni bayaq ki, o həmişə istifadə elədiyimiz şeydir. Prosta Agile-da var deyə deyirik ki, Agile-da da bu var. O hamının kollaborativ işləməyi. Yəni Agile deyir ki, tutaq ki, hamı hər işi görsün. Bir nəfər ancaq front-end, bir nəfər ancaq back-end, bir nəfər ancaq nə bilim nə. Elə olmaq məcburiyyətindədir. Yaxşı olar ki, hamı hər işi görsün və təsklər deyir hamının təskidir. Nəinki mənim 3 dənə təskim var idi, mən elədim, mən boşam, sənin də 5 dənə var, sən də onu elə. Yəni, o şəkildə yox deyir. Bütün təsklər hamının təskidir. Ona görə hamı hər işi görsün, öz təskini bitirən kimi o birisinə kömək elə və s. Yəni, bu modellə gedəndə elə bil team leaddə bunun içində bir adam olmalıdır ki, ya problem çıxan kimi ona desinlər. Yəni, bu şeyin içində olmalıdır, bu qazanın içində olmalıdır. Yəni ki, qıraqda, sonra da gəldi,
Sən deyən kimi müdürlük eləyir ki, nə oldu, bitirmədi hələ. Onun hamısı olsaydı, o nə var? İndi bu dəqiqə sənin özündə və ya bundan əvvəlki işlətdiyin şirkətlərdə və ya komandalarda da təcrübəçi anlayışın necə olmalı sənin? Təcrübəçi universitet son məzun, Hı -hı. yenə intervyu ilə Hı -hı. və əsasən soft skillləri olmalıdır. Hı -hı. Öyrənməyə həvəsli və s. belə araşdırmaçı. Universitetdə də nəsə eləməlidir. Universitetdə heç nə eləməyib, oxuduğu vaxt heç nə eləməyib gələn adamı mən heç yerə intervyu götürmürəm, intern olaraq götürmürəm. Nəsə bir proyekt eləyib, 3-cü kursda nəsə eləyib, diplom işi müdafiə eləyib, amma doğrudan müdafiə eləyib. Məsələn, mənim çox xoşuma gəlir ki, diplom işinlə əlaqəli suallar verim son şeyə. Yəni nədir? Falan şeydir. Çünki çox vaxtı nisbətən maraqlı mövzular olur diplom işləri. Ondan sonra onu diq eləyirəm ki, bəs falan şey necə elədiniz, nəyi araşdırdınız, hardan araşdırdın? Məsələn, sualım bir oldu ki, sən bunu öyrənəndə, falan mövzunu öyrənəndə haralara baxdın? Deməlidir ki, falan kitablara baxdın. Research qaldı. Misal üçün və yaxud da deməlidir ki, Coursera-ya baxdım, Udemy-yə baxdım, necə öyrənir, nə oradan onu başa düşürsən ki, bu nəsə axtaranda tapa bilirmi, yoxsa elə heç də bəlkə elə deyir gedim bir də asistan var, hər şeyi yeyib onu soruşuram deyir. Onda onu apartırlar. Bunun təcrübəçini bu şeyə necə baxırsan? Bu təcrübəçi gəlir, bu təcrübəçinin deyək ki, az çox coding skillləri var, eləmi? Və buna ödəniş məsələsini onun şirkətin indi yanaşmasından asılıdır da. Ödəniş olsun və ya olmasın ona bir şey demir. O artıq şirkətin öz siyasətindən asılı bir şeydir və ya təkliflərindən asılı bir şeydir. Amma bu bir şirkətin təcrübəçini öz real proyektində işlətməsi nə dərəcədə şeydir? Adilmi deyim? Ədalətlidir. Hansı ki, mənim bir dənə proyektim var, məsələn də. Bu proyektimi mən X qiymətinə alacam da, bunun gəlirini alacam. Və təcrübəçini mən götürürəm, bu proyektin içərisində işlədirəm. Eləmi? Sırf təcrübəçi olduğu üçün. Yəni, bunu bu proyektin içərisinə salmaq ədalətli, mənə ədalətli gəlmir biraz. Sən fikrini bilmək maraqlıdır ki, mən onu test proyektlərində intern mövzusunda mən çox şirkətləri qınamaq istəmirəm. Bilirəm ki, çox şirkətlər götürürlər, pulsuz, zadsız internliyi elətdirirlər və s. Mənim idarə elədiyim komandalarda biz internlərə həmişə minimal bir şey ödəmişik. Yəni mən mümkün qədər yadıma gəlmir ki, kiməsə internlik eləsin, ödəniş eləməyək. Mümkün qədər minimal, ən azından minimal yol pulu, yemək pulu, nəsə o çıxacaq şəkildə bir ödəniş mütləq olmalıdır. Mənim öz etik şeyim bu şəkildədir də. O ki, qaldı real proyektdə işləyib işləməməyi, orada mən çox bir şey görmürəm. Real proyektdə də işləyə bilər, yaxşı interndürsə, yəni birinci internünü götürdün, baxıram ki, nə işə yarayır, birinci balaca işlər tapşırıram, görürəm ki, doğrudan məsuliyyətlidir, maraqla yanaşır. Onda hansısa real bir proyektə qoşa bilirəm, qoşuram da. Yaxşı işləyirsə qoşuram da. Amma bu belə abuse eləyəcək şəkildə olmamalıdır. Bu elə olmalıdır ki, mən doğrudan da xoşuma gəlirsə intern, onu o proyektə qoşuram ki, daha sonra da bununla davam edeyim. Yoxsa bir dənə 2 aylıq bu buradadır, kakraz elə bunu da eləsin, geçsin şəklində. Onsuz da bu dəqiqə bazarda adam tapmaq belə əl çaldın gələn deyil. Yəni, bu dəqiqə adam tapmaq da çətindir. Çox çətin. Yaxşı tapmaq vəbşə çətindir. Yaxşı bir intern olanda dediyim kimi, yəni real bir işıq ucu görən kimi, məndə proses belə işləyir ki, işıq ucu görürəmsə, real proyektə qoşuram və tutaq ki, 2 ayda stajyerliyi vaxtı bitən kimi də normal maaşını ona təklif eləyirəm ki, görürəm ki, doğrudan da successful. Yəni onu eləmək ki, bu interndür, bunu qoşmayayım zat, o şəkildə düşünmürəm. Mən əslində internün dəyişməsi üçün də... Bu, yenə deyirəm də, burada artıq biraz
insani keyfiyyətlər, o şirkətin o şeylərə, insanlara yanaşmasının artıq biraz vicdani məsələ də işin ortasına girir də. Yəni ki, mən çox rahatlıqla məsələn, mən bilirəm ki, X adamının zaten işə ehtiyacı var deyə mən nə desəm okey deyəcək ona və 3 ay mən buna adamı rahatlıqla istədiyim kimi o tərəfə də bu tərəfə də fırlaya bilərəm. Burada artıq adamın o şirkət şeyini, o intern götürənin bir balaca vicdan məsələsi ortaya girir məncə. Burada iki tərəf var. Şirkət fikirləşməlidir ki, mən əbüz eləməyim. Yəni, amma bir tərəfdən də mən həmişə öz internlərimdə də deyirəm, başqalarda da elə Facebookda da neçə dəfə açıq-açıq yazmışam ki, intern də fikirləşməlidir ki, mən ora gedəcəyəm, mənə nə iş tapşırsalar eləyəcəyəm. Yəni, yox, mən ancaq, nə bilim, kod yazıram, mən, nə bilim, test eləmirəm, mən WordPress-də data doldura bilmərəm, zat, belə söhbət yoxdur. Internsənsə, mən də intern olmuşam da, sən də olmuşsan, hamımız da olmuşuq. İnternün motivasiyası... Abi, bizim dövrümüzdə deyirlər. Yox, bizim dövrümüzdən dəxli yoxdur onun. Öyrənmək istəyirsənsə, qaqaş, gəldin şirkətə, sən nə iş tapşırırlarsa, onu da eləyəcəksən. Ay, onu eləmirəm, bunu eləmirəm. Elə şey yoxdur. Elə onunla öyrənmək olmur axı. Birinci vəbşi şirkət kültürünü öyrənməlidir. Universitetdən gələn adam çox vaxtı o şeyi bilmir. Subordinasiyanı, kim kimə nə deməlidir, komanda ilə necə işləmək lazımdır, toollar necə istifadə olunmalıdır, nə bilim, biznes departamentlə, biznes tərəflə IT tərəfi münasibətləri və s. Yəni, şirkətin özündə hələ öyrəniləsi bir sürü şey var. Yəni, bu sadəcə universitetdən gəldim, PHP bilirəm, başladım işə, o deyil. Hələ bir o kültürü öyrənmək, bir səhər 9-da gəlib, axşam 6-da getmək və s. Yəni, bu bir dənə elə bil ki, ayrı bir dənə qazandır iş ortamı. Ora düşüb, bir orada bişməlidir, bir o şeyə girməlidir. Yəni, o vaxta qədər də sənə nə tapşırsalar, onu eləməlisən. Intern tərəfdən də mən, buradan qulaq asanlar varsa, onlara deyirəm ki, adada bir dəfə şeydə çağırmışdılar, danışmağa. Mən adətən onlar tərəfində oluram. Mən onlar tərəfində oluram. Mən onlara müəllim olduğum üçün qaz verən tərəfdə oluram da. Yəni, sizdən yoxdur, şirkətlər səhvdir və s. və s. Amma reallıq budur da. Yəni, mən şirkət tərəfi deyirəm ki, reallıq budur. Onu deyirdim ki, Ad Universitetində məzunlara bir dəfə çağırmışdılar. Sağ olsunlar, belə bir danışanda. Orada da dedim mən ki, adamlar gəlir, stajyer, elə bilirlər ki, əcdahadırlar, nə bilim, nə bilər. İngilis dili bilirsən, proqramçısını öyrənmirsən, amma şirkət kültürü, bir şirkətdə necə işlənməlidir, nə olmalıdır, stajyersən, gəl stajyer kimi, nə tapşırırlar, onu da eləyəcəksən. Yəni, bir də belə bir şey olur. Misal üçün, o da səhv şeylərdən biri odur ki, mən gəldim, 2 həftədir bu işin üstündə işləyirəm, mənə qiymət vermirlər. Sən internsən, sən 2 saatlıq işi 2 həftədir görməyə çalışırsan. Onu mənim proqramistim 2 saatda görür. Sən onu 2 həftədə görürsənsə, yəni bu, sənə mən təşəkkür eləməli deyirəm. Əksinə. Başa düşdün, yəni bu qarşılıqlı olmalıdır. Bir biznes tərəf də əbüz eləməməlidir, biznes tərəf də şəraitdən istifadə eləməməlidir. Amma interndə 2 tərəf də belə şey olanda anlaşmalı olur. Elə belə o şəkildə öz şeyini düzgün təyin eləməlidir ki, mən necə yanaşmalıyam da bu məsələyə. İlk başda başa düşməlidir ki, mən birinci dəfə gəlmişəm işə, nə iş tapşırsalar istəyəcəm də, işə gəlmişəm də, yox onu eləmirəm, bunu eləmirəm, söhbət yox. O biraz şey oxşamalıdır. Avtobusda biri durur ki, buyurun xanım oturun, yox buyurun, siz buyurun. Əvvəl sən keç, əvvəl sən keç. Onun kimi yəni ki, şirkət də deməlidir ki, yox sən, yəni mən sənə kömək edəcəyəm, balaca bir ödəniş edəcəyəm. İntern də deməlidir ki, yox, nə olsun qara işdir, mən görərəm, nə olsun indi. Sən bir addım at, mən bir addım atım. Əslində, çox suallar çıxır, Rəşad. Yəni, sənin də vaxtı çox eləmək istəmirəm. Normalda mənə qalsa saat 11-12-yə qədər 12-13-1-ə qədər oturaram da işdən eləmək istəmirəm. Bir dənə də, 2 dənə sualım qalıb. Onları da ver abi. Ondan sonra bir millətin sualları varsa onları da cavablandıraq. Bugünü yekunlaşdıraq deyirəm. Birincisi, məsələn, sənin özünün yanaşması, məsələn, developerlar işləyir, eləmi? Bunların o learning tərəfini
O işlədiyin müddətdə learning tərəfini necə təmin edirsən? Özlərini inkişaf etdirmək. Öz başlarına mı buraxırsan, yoxsa nə bilim bir roadmap verməkmi və ya bir onlar üçün xüsusi bir şey eləməkmi, necə deyirlər, developerin özünü inkişaf etdirməsi üçün hər hansı bir şirkət olaraq bir fəaliyyət edirsən və ya rəhbər olaraq bir fəaliyyət edirsənmi? Eləyirəm. Udemy-dən indi free-dir, əvvəl pullu olan vaxtı. Udemy-dən nə kurs işləyirsə uşaqlar, onları o dəqiqə təmin eləyirəm. Birinci misal üçün bizdə prioritetlərdən biri budur ki, yəni developer nəsə öyrənmək istəyirsə, biz də ona canla başla kömək eləyirik ki, öyrənsin. İkinci məsələ odur ki, qıraqdan ekspertlərin dəvət olunmağı. Çox vaxtı bu daha çox eksik olduğumuz şeylərlə əlaqəli olur. Nəinki yeni bir şey öyrənmək. Tutaq ki, DevOps-u tam qura bilməmişkən, biz İmranı çağırırdıq şirkətə, neçə dəfə gəldi, getdi və s. Uşaqlarla danışdı, iclaslar elədi, treyninglər keçirdi və s. Yəni, indi hamı o mövzu ilə əlaqəli. Məsələn, Scrum Agile ilə əlaqəli, Scrum Agile kim sertifikat alsa, həm sertifikatın pulunu, üstündə də bonusundan bir yerdə sən belə şeylərimiz var. Yəni, çalışıram ki, şeyləsinlər. Development team özünü gəlişdirsin. Abi, məsələn, deyək ki, adamda, məsələn, deyək ki, hər hansı bir leveldə bir görsən ki, bu adamda bu mövzuda texniki ciddi problem var da. Məsələn, layihəni yazanda istərsən hiss edirsən də, yəni ki, adamın kodlarına baxanda və s. baxanda görsən ki, yox da bunda getmir. Yəni, bunun da səbəbi texniki olaraq X mövzusunu bilməməyindən qaynaqlanır. Yəni, onda o adama deyirsənmi ki, sən hələ ki yazma 2 həftə, məsələn, 1 həftə, 10 gün, sən get bunu öyrən, ondan sonra davam edərsən. Belə demək nə dərəcədə düzgündür? Və ya o elə olan halda sən neyəcə onu layihədən alıb yerinə başqa birini mi join edirsən? Yox, mən daha çox öyrənmək tərəfdarıyam. Yəni, eləyə bilmirsə, tutaq ki, gətirdi mənə, deyir ki, belə eləmişəm, baxıram ki, eləyə bilməyim. Deyirəm ki, get filan şeyləri öyrən, ondan sonra təzdən bunu elə gətir. Yəni, nəinki, yox, bunu sən eləmə, o birisi eləsin, o yaxşı eləyir. Onun yerinə mən çalışıram ki, elə üstündə durum ki, o öyrənsin. Bir dəfə, ikinci dəfə və üçüncü dəfə normal gəlir. Ya da ki, bir dəfə gedir, yenə zibil gəlir, ikinci dəfə zibil gəlir, üçüncü dəfə zibil gəlir. Bu o deməkdir ki, yəni. Yəni, o şey da, yəni ki, ikinci dəfədə istifa ərizəsi ilə gəlsə də yaxşı olar. Yəni, çalışıram ki, eyni adam o skilllərini gəlişdirsin. Nəinki, tez o birisinə verim, o da o şeydən əksik qalsın. Yəni, o düzgün şeydir məncə. Bir iş ona tapşırılıbsa, o eləməlidir, öyrənib eləməlidir, eləyə bilmirsə. Hamımız elə eləyirik də, güya hamımız birinci dəfədən neyin yerik ki? O, sözsüz. Bir dəfə gəlir, aparırıq, geri gəlir, aparırıq, geri gəlir, sonradan oturuşur. Ondan sonraki işlərdə o işi sən əla vəziyyətdə bilirsən. İndi başqa bir şeyi başlayırsan öyrənməyə. Başqa cür yoxsa öyrənməyin mümkünatı yoxdur. İndi abi son sual da verib, ondan sonra millət əgər sual veribsə onlara da baxarıq. Developerların müəyyən səviyyəyə gələndən sonra, ya təzə başlayanda, ya müəyyən level'a gələndən sonra o içlərində sahibkarlığa keçid hissi yaranır bəzən. Mən bəsdi kod yazdım, komandamı qurum və ya şirkətimi qurum, keçid eləyim. Amma mənim gördüyüm, şahid olduğum şeylərdən biri budur ki, bu niyyətlə gedən, uzun müddət developmentdə işləyən adamların sahibkarlığa keçidi heç asan olmur. Çoxsu da fail eləyir. Elə bir, yəni biz bəlkə də özümüzə bir proqramçı özünə çox güvənən adam olur da, müəyyən level'dan sonra ki, mən yəqin ki, Fərhad kimi dağı da parçalaya bilərəm. Amma biz elə bilirik ki, mənim təfəkkürümə görə, elə bilirik ki, biz kod yaza biliriksə, qəliz alqoritmləri həll edə biliriksə, bu o deməkdir ki, biz də şirkətlə idarə edə bilərik və ya sahibkarlıqla da məşğul ola bilərik. Yəni, bunun keçməsi, məsələn, bir developer var, sahibkarlığa keçmək istəyir, eləmi? Bu özündə nə suallar verməlidir ki, ondan sonra bu adam fail olmasın sahibkar olanda. Yəni, ən azından minimuma indirmək üçün. Sahibkarın proqramistliklə çox bir əlaqəsi yoxdur. Proqramistlik bilikləri sahibkarlıqda
çox işə Yəni, yarayırmı? Yəni çox işə yaramır. mənə Sahibkarlığın görə heç bəyənmirəm. əsas məsələsi finansla əlaqəli bilgilər olmalıdır. Bir də insan münasibətləri ilə əlaqəli. Əsas bu soft skilllər üzərində qurulur. Finans biraz bəlkə soft skill deyil, texniki bilikdir. Amma insan münasibətləri, çevrə və s. Yəni bu sahibkarlığın əsasən mövzusu bundan gedir. O birisi yəni yaxşı texniki biliyi olmaq, yaxşı proqramist olmaq, bu misal üçün IT menecerdir, bu böyük bir şirkətdə CTO ola bilər və s. Sahibkarlıq elə bil ki, o mövzu ilə tam üst-üstə düşmür. Üst-üstə düşsə ən yaxşısı odur. Ən əlası odur ki, texniki backgrounddur adam, həm də sahibkardır. Mən misal üçün hələ özümü tam belə kimi, biznesmen kimi görmürəm. Nə qədər şirkətlər qururuq, ortaqlıq eləyirik, işlər görürük, satışa gedirik, görüşürük və s. Amma mən yəni texniki adamam. Sahibkarlıq fəaliyyəti göstərən texniki adam kimi görürəm. Məndə də Və gördüyüm odur ki, sahibkarlığın böyük bir hissəsi çevrə, sosial münasibətlər, insanlarla münasibətlər və finansdan ibarətdir ki, haqq hesabı biləsən və s. Bir dənə də bununla əlaqədar axırıncı bir dənə də sual verim, sonra keçəcəm. Ya bunu verməsəm, abi biz nə vaxt əməkli olmalıyıq abi? Nə vaxt əlimizi ayağımızı koddan çəkməliyik? Koddan çəkmək lazımdır bir yerdən sonra, onsuz da. Amma bu şeyin yolçunun dediyi kimi pensiya yazada biz heç vaxt çıxmayacaq. Ay yolçu, indidən burada deyirəm. Deyirəm buradan eşidəsən zal. Yəni ki, bir yerdən sonra onsuz da artıq kod yazmaq yerinə menecerlik işləri gəlir, daha çox layihə menecerliyi olsun və yaxud da arxitekturanın qurulmağı olsun, böyük proyektlərdə, böyük layihələrdə çox vacib məsələlərdən biridir. Yəni bir yerdən sonra artıq bu işlərə başlayırsan, amma sırf hər proqramist böyüyəndə sahibkar olacaq deyə bir şey yoxdur. Yəni ki, o dediyim kimi sahibkarlıq ayrı bir skill setdir də. Onu da öyrənmək olar. Onu da təbii ki, o belə doğuşdan gələn bir şey deyil. Hamı onu öyrənə bilər, oturub öz üstündə işləməlidir, özündə məşğul olmalıdır. Hamı onu öyrənə bilər. Amma kimin içində o şey varsa, bir qıraqda onu başlamalıdır. Bir qıraqda bir startup olmalıdır, bir qıraqda bir yerdən bir başlamalıdır və orada elə bil ki, özünü görməlidir ki, alınır ya yox. Kimdəsə bu alınır, kimdəsə alınmır. O da görəcək ki, alınırsa əgər, ondan sonra öz işlərini qura bilər, işdən ayrıla bilər və s. Bir də mənim bu şeydə, məsələn, müəyyən levela gəlmiş proqramçılarda mən onların özümdə elə düşünürəm, bilməm düzdür ya deyil. Həmişə iki işi paralel aparma. Müəyyən, məsələn, levela gəldikdən sonra, yəni həm texniki olsun, həm yaş o qədər şey deyil, yaş ikinci dərəcəli bir şeydir də, işin zarafatıdır. Müəyyən leveldan sonra bir developerların özlərinin bir akademik yönü də olmalıdır. Məndə məsələn bir balaca onda səhvlik eləmişəm mən. Bir dönəm tamamən tədrisə yönəlmişəm, tamamən. Və ondan sonra müəyyən müddət tədrisə yönələndən sonra gördüm ki, öz development skilllərim gedir aşağı. Yəni bunun ikisini əslində mənə görə bir adamın həm öyrətmə yönü olmalıdır necəsə. Yəni həyatının bir dönəmində xırda da olsa bir öyrətmə tərəfi olmalıdır. Yəni bu tələbə ola bilər, nə bilim öz əməkdaşı ola bilər, işçisi ola bilər və s. və s. Mütləq amma birinə nəsə öyrətmə kimi bir şey olmalıdır ki, o onu cavan saxlasın. Məsələn, mənim öyrənmək istəyimi cavan saxlayan mənim tələbələrimdir. Yəni onlar olmasa mənim o da təzə şey öyrənməyə o qədər motivasiyam qalmaz. Mənə elə gəlir. Bəlkə də necə hər də bir fərqli cürdür. Məndə məsələn elədir. Mütləq bir şey öyrətirsən ki, öyrənə biləsən. Məndə daha çox bu şeydən üst-üstə düşür. Back to community ilə üst-üstə düşür ki, yəni nəsə öyrənmisən, eləmisən, bir öyrət də, biraz da bizə öyrət.
Hə. Yəni o məsuliyyəti özümdə hiss edirəm. Ona görə belə trening zad olmasa da, misal üçün startup eventlərdə olsun, mentorluq olsun və yaxud da Yox, onun universitetlərə hərdən bir forması en qədərdir, yəni. bəli, bəli, universitetlərə misal üçün çağırırlar, hərdən danışıram, nə edirəm, proyektlər nə əlaqəli, öz şeyinə əlaqəli. Yəni bunların hamısını mən elə bil back to community kimi özümə vaxt ayırıram ki, və buna vaxt ayırmalıyam ki. Bu dəqiqə canlı olaraq elədiyin şey də elə Bu da elə çay içib machine learning ilə əlaqədar nəsə oxuya bilərdi. Nəysə öyrəncəydim bax. Günaha girdim. Bir nol geri düşdüm. Kimsə indi bu dəqiqə orada onu oxuyur. Oxuyub bir şey. Səndən biraz qabağa keçdi. Elşən abi, icazə versənsə mən bir dənə suallara baxım görək millət nə suallar verir. Baxın. Çox sual verən var, elə şey deyək. Çox uzandı elə bil ki. İndi suallar vermək istəyən varsa bir yaza bilər. Mən də o vaxta kimi Elşad müəllimin tamamilə düz deyirsiniz. Lap eləmə özümə aid edirəm. Amma bir şey də var. Birisi olmadan, yönləndirən birisi olmadan yox. Onu da qoyduq qırağa. Sual nədir? İşləməli olduğunu, senior team təyin eləməlidir. Gülnar soruşub, junior developer səviyyəsinə çatmış birinin mid-level developera qalxmasının zaman norması nə qədər olur adətən? Yəni ki, bir juniordan şeyə keçəndə, mid-level'a keçəndə, o aradakı şeydə olur. Bizdə universitetdə var idi ki, doktorasını oxuyan adamla yardostan doça keçmək üçün müəyyən bir vaxt intervalı var idi də. Yəni şey var ki, 2 ilə keçdin, keçmədin sənə şey edirlər də. Yəni burada da indi Günlərin soruşduğu əslində bəlkə də sürətindən asılıdır. O tam olaraq öyrənmə sürətindən asılıdır. Elə adam ola bilər ki, həvəssiz adam, elə məsələn 5 ildir işləyir, elə juniordur ki, juniordur. Ruhu juniordur. Bəs burada işlədiyi fərqli proyektlərin burada təsiri ola bilər? Proyektin də təsiri var. Şeyin, məsəl üçün, bayaq sən dedin, real proyektdə işləməyin çox böyük təsiri var. Yəni, gəlib hansısa elə belə şey öyrənməkdənsə, real bir proyektin bir parçası olur, orada bir funksiyanı yazır, nə edir? Onun böyük təsiri var, öyrənməni çox sürətləndirir. Çünki məsuliyyət hiss eləyir adam. Onda elə bir ki, daha məsuliyyətli yanaşır, daha sürətlə öyrənir. Və yaxud da şeylə, proqramistlə, senior proqramistlə daha sıx işləyir, hər şeyi soruşur, eləyir, daha sürətlə öyrənir. Yəni, o öyrənmə sürətindən asılıdır, amma nə bilim, 2 il zad lazımdır belə. Yəni, universitetdən məzun oldu, 2 ildən tez bu mid proqramistdir, ola bilər, amma ki, norması elə bil ki, 2 ildən tez olsa, belə əjdahadır da o. Yəni, belə bir şey görürəm mən. 2 il, 3 il bir müddət işləməlidir də real olaraq. Özü iş deliver eləyə bilən olmalıdır. İşi tapşırdın, özü işi görüb eləyə bilən olmalıdır. Öhdəsindən gələ bilən olmalıdır. Yüksəl yazıb ki, Elşad Yusifli məktəbdir. Elə məktəb olduğu üçün dəvət eləmişik də Yüksəl abi Elşadı. Baxırsanı görmürəm mən. Maaş verirsə, məncə real proyektdə işləməsi çox obyektivdir. Elşadın intern anlayışını keçmiş bir olaraq deyirəm ki, əjdaha sadəcə. Kənan soruşub, Eldəniz Babayev. Eldəniz. Mənə belə bir çox, ümumiyyətlə bizdə şirkətlər developerların sağlamlığını necə güdürlər, ümumiyyətlə güdürlərmi? Bu bizim Flutter'cımızdır, Kənan. Onun sağlamlıqla barə, bəlkə də mənə də söz atır, yəni müsbət mənada şey deyir. Mən bunların başına biraz öyrənmə testlərini çox yükləmişdim də, ondan sonra Kənan etiraz elədi ki, isyan ediyorum ulan, dedi. Sağlamlığını gedirərlər. Yəni, oradakı sağlamlığına diqqət eləyirlərmi və ya belə bir şey varmı? Yəni, şirkət deyir ki, bu qədər işləməli, sən nə bilim, evdə də get oxu, səhər də oxu, sübh namazında dur oxu. Sağlamlığının o limitlərini zorlayana qədər oxumalıdır. Əgər onu doğrudan da görürsə ki, yox, zorlayıram onu, ora qədər getməlidir. Belə rahat oturmalıdır ki, mən sağlam qalım.
Görəndə çünki ki, yox bu developer rahat yaşlayıb oturanda biz yıxılır niyə onda. rahat oluruq? Developer rahat olanda biz narahat oluruq. Ya bu niyə Hə, bekar qalıb? Avtobusda ayaq üstə yatırsa, deməli yatmaq vaxtını yarım saat artıra bilər. Doğrudan da deməli yuxusunu ala bilməyib. Yəni o əslində onu deyir. Onun limitini hiss eləmək. Bəzən adamlar elə deyir ki, məsələn, bu standart bəzi yanaşmalar var da. Yox, 8 saat yatmaq lazımdır mütləq, yoxsa iş keyfiyyəti olmaz. Yəni bunu hansı böyük etməli İsveç alimləri deyib. O hər lazımsız şey İsveç alimləri deyir də. Yəni yox 8 saat yatmasam sənin iş keyfiyyətin aşağı düşəcək və s. Yəni belə inanışlara inanıb gedənlər var məsələn. Yəni ki, ciddi Yox, research. hərənin öz limiti var da. Hərə özü Yəni bilir ki, nə qədər yatmalıdır. nə qədər yük götürə bilər və s. 8 kimə görəsə çox ola bilər, kimə görəsə az ola bilər bəlkə. Elə də ki, yəni onlar oxuyun deyirsənsə, yəni özün üçün demirsən ki, onlar üçün deyirsən də. Sonra nə edəcəklər elə? Onlar öyrəndiksən başqa yazdı. Bir iki dənə şeyim var. Elə bilirlər ki, mən bunları oxuyun deyirəmsə, deməli ki, keçən dəfə hətta biri ilə belə söhbət elədik. Deyir ki, yox, mən deyirəm ki, mən özünüz üçün oxuyun da, mənim üçün oxumursunuz ki. Yox, hocam deyir, sən elə eləmirsən deyir. Sən biz öyrənəndə daha çox şey öyrənəcək, daha çox layihə yazacaqdır və sənə daha çox pul qazandıracaq. Sən onu fikirləşib verirsən. Deyirəm, əlbəttə fikirləşirəm, amma sən öz qazancını fikirləş də orada. Sən də daha çox pul qazanacaqsan. Bir də sabah çıxıb gedəndə başını burada qoyub getməyəcəksən ki, ya özün aparacaqsan da. Murat yazıb, bir dənə bir adam sıfırdan öyrənməyə başlayırsa bu işi, nə qədər müddət lazımdır ki, görsün ki, bu işi bacaracam ya yox. Bacaracağım ya yox deyə bir şey yoxdur. O ilk 2-3 ayda bilinəcək o. Biraz az çox alqoritmi zadı öyrənəndə bilirsən ki, sənin buna həvəsin var ya yoxdur. Sənə maraqlı gəlir ya yox. Mən məsələn bu dəqiqə özümdə o praqmatikdə onu 3 ay olaraq qoymuşam. Sən müəllimsən, sən daha dəqiq deyərsən bunu. Yəni mən 3 ay mən möhlət verirəm ki, tələbəyə 3 dənə suala özündə cavab versin təzə gələn. Birincisi, mənim həqiqətən proqramlaşdırmaya həvəsim varmı? Bu birinci. Çünki Elşad abi Azərseldə işləyirdi, 300.000 maaş alırdı. Mən də gedim proqramist olum, 3.000 maaş alım, modu ilə gəlirlər çoxsu. Yəni bundan qopmaq üçün ki, həqiqətən mənim həvəsim varmı? İkincisi, mən bu işi həqiqətən bacara bilirəmmi? Bu da insan özündə qərar verməlidir. Üçüncü bir də sualda, tamam, mən proqramçı olmaq həvəsim var və bacarıram, gedəcəyim istiqaməti seçə bilmək məsələsi var. Yəni onun üçün mən 3 ay bir şey verirəm ki, müddət verirəm ki, bu adam özündə qərar verə bilsin ona ki, mən bunları necə edə bilirəm. Sən bunları daha dəqiq deyə bilərsən. Yəni mən də onu elə təxminən eyni şeyi fikirləşirəm. Yəni eyni şey dedik də, belə deyək. Əlvan Rəhimi yaz. Mənə maraqlıdır ki, özümü necə hansısa kateqoriyaya aid edə bilərəm, junior falan. Deyir ki, bir developer özü haqqında ahkam kəsə bilərmi ki, mən junioram, midəm və ya senioram? O şirkətdəki yerindən görəcək də ki, şirkətdə elə bir ki, işlər bölüşdürüləndə kimə nə iş düşürsə, oradan o öz payını görməlidir də ki, mən niyə bu iş tapşırdılar görəsən? Yəni, indi bəlkə də bu qulaq asanlar arasında varsa, bu şey deyirlər, bir dənə şey var, deyir ki, bir dənə söz atır, altına da yazır ünvanlı. Bu da eləsinə bir şeydir. Mənim tələbələrimdən biri də, əgər buradadsa, eşidirsə, üzü qızaracaq, eşitməsə də qulağı çınlayacaq da. Təzə bitirib bizdən 2-3 ayda gedib, hansısa şirkətdə başlayıb, şirkətin adını demirəm, və ondan sonra Facebook statusunda belə bir update verdi ki, Senior Software Engineer. Senior Software Engineer. Yəni mən dedim ki, Allah, yəni inşallah izləyir və salamı deyirəm ona. Yəni sildirmək istədim. Dedi ki, hocam daha yazmışam, qoy qalsın. İnşallah olaram deyir də. O ümidlə yazmışam. Deyir ki, nə vaxtsa senior olaram. O title'a qarşı həssaslığımız var da bizim CEO-lar. Olmalıdır da, yəni. Mən əslində onunla Türkiyədən gəlmədən əvvəl gəldim Türkiyədən. Onda mənim bu IT sferamda networkum yox idi də.
onda LinkedIn-də heç yadımdan çıxma. Bir dənə nə üçünsə bir şey eləmişdim də, LinkedIn-də bir search eləmişdim Azərbaycan kontingentində. Onda da mənim Azərbaycandan mənim dostlarım dostluq siyahımda 500 nəfər var ya yoxdur Azərbaycandan olanda və bir dənə Azərbaycan kontingent SEO deyə bir research verdim 248 dənə SEO çıxdı yəni. Yəni mənim şeyimdə. Yəni o titul bizim üçün önəmlidir də. Yəni mütləq SEO olmalıyıq yəni. O önəmlidir. Bir dənə də sual soruşum. İkinci qrup ünündən öyrəndim. Nə zaman praktiki edib real layihələr üçün? Mən hal-hazırda ikinci kurs tələbəsiyəm. Universitetdən əlavə C# və web öyrənirəm. Nə zaman praktika edib real layihələrdə təcrübə yığmağı məsləhət görərdiniz? Mən öz cavabımı verim. Çox gecikmirsən. Birinci kursdan başlamalıydın. Elşad abi də nə deyər onu bilmirəm. Ən qısa vaxtda, ən elə ilk proqramlaşdırma dilinin birini öyrəndin, başlamalısan işləməyə. Yəni bu şey deyil, bütün dünyada bu belədir. Hər yerdə bu belədir. Mən kim harda görmüşəm, özüm Türkiyədə oxumuşam, xaricilərlə gördüyüm, soruşduğum, yəni hamı elədir. Birinci kurs özlər IT tələbəsi xüsusilə, computer science tələbəsi, proqramist, yəni bu sferada oxuyan adam xüsusilə birinci kursdan gedib yayda hardasa başlamalıdır, ikinci kursda, üçüncü. Və bayaqları onu deyirəm də ki, dördüncü kursdan mən intern götürəndə birinci soruşuram ki, görün bu nəsə eləyib indiyə qədər. Yoxsa eləcə universitetə gedib gəlib. Universitetə eləcə gedib gələn adam dördüncü kursa qədər heç kimə lazımdır. Beta artdırıblar. Yüksəl müəllim məktəb dedi, baxışı universitet dedi, yavaş-yavaş qalxır eşə. Salamlar uşaqlara. Qarantin azizdən yaxşıdır. Salam. Kənan məqsədim, sadəcə vaxt ki, mən elə bir həvəsli idim. Bu Kənan bizimkiyə yazıb. Yox, Kənan, o mənada Elşadın da şey deyil. Yəni, o mənada pisləmək deyil. Sadəcə öz limitlərini düzgün Kənan yazıb ki, məqsədim pisləmək deyildi. Sadəcə vaxtı ikən mən də elə şeyə həvəsli idim. Səhərdən axşama qədər oxu, dayanmadan öyrən, inkişaf et. Amma bir yerdən sonra burnout baş verdi. Ona görə indi time managementə görə girirəm məcburi. Bu indi Kənanı mən tanıdığım üçün, yəni ki, sağlamlığına diqqət edir, amma hələ də burnout limitini tapıb yəni. Yəni harda mən burnout olacam, onu tapıb. O vacib məsələdir. Onu hamı özü bilir də. Biraz şey eləyəndən sonra, yəni o bayaq dediyim söhbətdir ki, bir maşınla bir dəfə kubik daşıyarsan da, Likkavoy maşın. Amma mən məsələn Kənanın məncə onu bir test eləmədən, öz limitini axıra qədər yoxlamadan bilə bilməzsən ki, sən həqiqətən nə qədər gücə sahib bilirsən yəni. Nə qədər ki o rahat şeydəsən, gündə 8 saat işləyim onda o limitləri heç vaxt bilə bilməyəcəksən. Ancaq o limitləri zorlaya bir yerdə görürsən ki, buradan o tərəfə getmir, biraz geri çəkirsən, biraz iləri şey eləyirsən, ondan sonra bilirsən ki, söhbət nədən gedir, nə qədər vaxt ayıra bilirsən. Deməli, baxışı bir dənə sual soruşur. Deyir ki, texniki tapşırıq yazmağı hardan başlayırsınız? Developmentin ortasına texniki tapşırığın dəyişməsi normaldır. Yox, normal deyil. Normal deyil. Prosta ki, bunları bu layihədən layihəyə dəyişir məncə. Bu Agile tənzimləyir də bunlar. Agile deyir ki, başdan ayağa hər şeyin detallı yazma. Elədikcə, 2 həftədə bir elədikcə dəqiqləşdir elə. Bu bir dənə işləmə modelidir. Belə bir işləmə modelində dəyişiklikləri də sürətlə eləmək olur. Yəni, çünki bütün proyekt detallı şəkildə yazılmayıb. Amma burada da o birisi söhbətlər var ki, belə bir proyekti də müştəri üçün eləyirsənsə, onda saat başı mənaurla və s. işləməlisən. Bu da bizdə çox uyğun deyil. Ona görə bizdə elə olur ki, çox vaxtı proyektlər gəlir full bir text zadanya ilə. Bu nə qədər vaxtda olar? Gedin 3 aydan sonra gəlin hazır edin. Elə proyektdə də ortada dəyişiklik çox şey eləyir. Çox vaxt aparan şeydir. Və layihənin həddən artıq, yəni ki, həm deadline-ının həddən artıq çox uzanmasına səbəb olur, həm də ki,
gedişatda çox ciddi problemlər yaradır yəni. Çünki arxitekturanı sən ona görə qurmamısan. İndi o baxır dəyişiklikdən də çox şey asılıdır. Yəni kiçik dəyişikliklər ola bilər ki, heç nə Həcmindən. təsir eləmir. Amma ki elə istəklər gəlir ki, database strukturu ona uyğun dəyişdirilməlidir və s. Ondan bir yerdə də bütün impakti böyük olur. O baxır layihəyə change ortada da gələ bilər. Cəmil yazıb ki, baxışıya biznesə görə belə şey həmişə normaldır. Gördülər olmur, adını Agile qoydular deyir. Əslində bu, mən Agile'ın şeyi ilə bağlı belə bir şey, Agile'ın deməyim, ümumən bu Clean Code kitabında bəhs olunan bir şey var, bir hissə var da. Yəni biz, indi mən onu bir hissə deyir ki, Agile'ın və ya ümumən project management məsələlərində deyir ki, burada deyir, developer olaraq deyir, siz orada Agile əslində deyir, developeri düşünmür deyir. Agile əslində deyir, şeyi düşünür, produktı düşünür. Bəli. Ona görə deyir, əgər sən şeysənsə, developersansa, deyir, sən həmişə Agile'a görə yaxşı getməyi sən success saymamalısan deyir. Development tərəfindən, developer olaraq. Çünki Agile'ın umrunda deyil ki, sən layihənin backgroundunda düzgün pattern istifadə eləmisənmi və ya clean code yazmısanmı və s. eləmisənmi, o Agile üçün çox məna kəsb eləmir. Yəni, ona görə əslində o clean code-dakinin bir məsləhətdir ki, əgər product çox super gedə bilər, amma bu sizin o koddan bir də developer olaraq baxmalısınız da o koda. Yəni, adətən bu dizaynerlərdə çox bariz görürsən. Dizaynerlərdə iki tip layihə var da. Bir portfolyoya qoyulası layihələr. Bir də var ki, sırf müştəri üçün işlənilən layihələrdə. İndi developerlarda da deyir ki, məsələn, elələri var ki, məsələn, mən çox adamlar, məsələn, junior leveldə olan adamlar, deyirəm ki, mənə GitHub accountunu göndər. Çox diqqətimi çəkən bəzi şeylər olur. Adam bəzən şeyə göndərir, işi göndərir online, hansı ki, mən onun back kodlarını görmürəm. İş çox qəşəngdir. Deyirəm ki, bunu ən azından yazdığım kodlardan göndər də. Deyir ki, o zaman onu göndərməyim, çünki baxlası kod deyildi. Çünki çox yola verib yazdım, sırf layihə. Və özü üçün yazdığı, adətən də o nə olur? Open source layihələr göndərirlər. Çünki open source-da deadline o qədər yoxdur, sərbəst şəkildə clean code yazır, nə bilim, yeri gəldi kommentariyasını yazır və s. yazır. Ona görə mən məsələn Agile tərəfdə Agile ilə işləyən şirkətləri mütləq o kod quality-yə də diqqət edən bir dənə mütləq bir adam olmalıdır ki, o tərəfini analiz eləsin yəni, mənə görə. Sual soruşan kimdir? Yox, sual deyil əslində. Baxışının sualını reply eləyib bizim Cəmil Əliskəndərov. Deməli, onsuz da bütün kodların məqsədi biznesə xidmət edir. Yəni, bir kod yazılırsa, bu pul qazanmaq üçün yazılır. Bu, keyf üçün yazılmır ki, developer orada rəssam kimi o kodu tabloya çap eləyib, otağından... Kod artist olsun və s. eləsin. Ay, sağ ol. O, bütün məqsəd odur ki, o kod axırda pula çevrilsin. Onun clean olmağının, daha yaxşı olmağının, daha səliqəli olmağının da bir məqsədi var ki, oradakı dəyişiklikləri sonra daha asan menaj eləmək olsun. Bir dəfə yazdım, qutardım, ifsad olmasın. Sabah təzə istək gələndə, orasını dəyiş, burasını dəyiş deyəndə, biznesdə yeni requirementlar gələndə onları düzəltmək nisbətən asan da olsun deyə o təmiz yazılmalıdır. Yəni, təmiz yazılmağı da developerin rəssamlıq istəyinə görə deyil. Yenə də o da sabahları daha yaxşı pul qazanmaq məqsədlidir. Agile'ın da yaklaşımı bu ikisinin ortasıdır. Agile deyir ki, biznesdən pastayanlı istəklər gəlir. Bugün bir şey deyir, sabah o birisi şey. Bir dənə bazar dəyişdi, get-gedə də bazar sürətlə dəyişir. Bazar dəyişdikcə təzə feature istəyir. Nə bilim, banksansa filan bir dənə tez kredit şeyi çıxartmalısan. İndi depozitlər mod oldu, tez depozit şeyi çıxartmalısan nəsə. Bunlara tez ayaq uyduran model. Sən bayaqları developera verirdin 6 aylıq iş, 6 ay sonra ondan nəsə gözləyirdin. İndi sən istəyirsən ki, mən deyəndən bir ay sonra nəsə hazır olsun. Bu onun elə bir ortasıdır ki, koddan bəlkə biraz ödün verirsən, amma ki,
biznesin işlərini daha tez eləyirsən. Onsuz da bütün development işi hamısı biznes üçün yazılır da. Burada yəni belə bir şey yoxdur. Agile fikirləşən də, Agile'ın bütün məqsədi də, əvvəlki waterfall'un da elə strukturunun məqsədi də o idi ki, biznes pul qazansın. Yoxsa Agile-la sürətli bir şey fikirləşən, bazara vermək daha sürətli. Necə? Daha intensiv, yəni ki, yəni bir şey fikirləşdi biznes, onu bazara ən sürətli vermək üçün sən addım-addım sənin proyektin getməlidir ki, sən 2 ay sonraki şeyi hazır eləyib verə biləsən. Yəni. Vurğun abi yazıb, Vurğun Hacıyev yazıb. Abi deyir, məktəbdə nə oxusunlar? Məktəbdə, orta məktəbdə Elşad abi desin, nə oxusun? Əslində, orta məktəbdə oxudulmalı olan şey mən deyərdim ki, yəni ki, geçsinlər Python, bir yerdən Pythondan başlasınlar yəni. Mütləq. Bir dənə dil mütləq hamı öyrənməlidir. Hamı adi riyaziyyat kimi bir dənə proqramlaşdırma dilini öyrənməlidir. Yəni bu alqoritm dərsi də ola bilər bəlkə virtual bir dil kimi də, yəni if, then bu şəkildə də ola bilər ki, o alqoritmi başa düşsün, ondan sonra öz seçimini eləsin, amma hansısa bir dil olsa ən yaxşısı odur. Ən idealı da elə Python görünür ki, bundan sonra. Yəni, bu dəqiqə mən, necə deyərlər, çox belə yatqındır. Öyrənməni deyir. Yəni, bir də hamının ehtiyacı var. Bundan sonra oturub proqramlaşdırmağa görə yox, ümumiyyətlə bu konsepti başa düşməyinə görə bir dili bilməlidir hamı. Yeni dünyada necə işləyir, bunu başa düşmək üçün bir dənə dil öyrənmək lazımdır. Əlvan bir dənə maraqlı sual soruşub, mən çox belə şeylə. Deyir ki, bayağı qeyd etdiniz ki, 1-ci kursdan başlamaq lazımdır. Mən 10-cu sinifdən maraqlanmağa başladım proqramlaşdırma ilə. 11-nin axırlarından da ciddi öyrənməyə başladım. Amma indiyə qədər nə intern, nə də junior kimi layihəyə girə bilməmişəm. Nöçün. Mən öz tərəfimdən deyim ki, sənin orada keyword'ün əslində ciddi öyrənməyə başladığım şey, mənə görə Əlvan ciddi öyrənməmsən demək ki, mənə görə. Yəni, çünki ciddi öyrənib bu hər hansı bir şəkildə bir proyektin içərisinə girmək məcburiyyəti var ki, sən nəsə eləyə bilərsən. Çünki real işin içərisinə, bayaqdan da Elşad abinin dediyi kimi, real proyektin içərisinə girmirsənsə, sənin inkişaf eləməyin qeyri-mümkünə yaxındır. Yəni, onu yadınızdan çıxarmayın ki, mənə görə heç bir Udemy kursu, heç bir mərkəz, yəni bu istəyir MIT olsun, istəyir Harvard olsun, hansı bir tədris mərkəzi, heç bir Udemy kursu, heç bir tutorial, heç bir dokumentasiya sizi proqramçı eləməz ta ki siz o lənətə gəlmiş kodu yazana qədər. Yəni real proyektdə iş götürüb, iş eləyənə qədər. Bir də niyə alınmayıb ki? Görəsən müraciətlər eləyib alınmayıb, yoxsa necə? Çünki bizdə məsələn biz stajyer olub elə bu kommentlərin altına Eldəniz yazmışdı. O özü heç birinci kurs tələbəsi deyil, son sinif tələbəsidir. 11-ci sinifdə oxur, abituriyentdir. Özü indi bizlə işləyib, bəzi işləri görüb, indi başqa bir layihədə yenə proyektlər eləyir və s. Yəni ki, məni götürmədilər və s. olmamalıdır. Yəqin ki, yaxşı üstünə düşməyib, müraciətlər eləməyib. O, bizdə məsələn bu şeydə var. Mən məsələn deyirəm ki, bu təzə başlayanlarda, məsələn deyək ki, əgər məsələn deyək ki, siz Əlvan sənin ciddiyyətini belə deyim də, əgər Elşad abi kimi bir şeylə və ya bu sektorda olan şirkətlərə gedib qapılarını döyməmsənsə, 10 dənə şirkətə getsən, deyək ki, 3'ü səni ignor elədi, atdı çölə, yəni gəlmə, nə bilim, hər hansı bir səbəbdən, şirkətdə olan, sektorda olan şirkətlərin 50% sənə müsbət yanaşacaq, ən azından götürməsə belə yönləndirmə verəcək. Yəni, biz indi şirkətləri gözümüzdə bir şey kimi
görməyəcəyimiz var. Yəni ki, bunlar bəyənməzlər bizi, götürməzlər və s. Sən try elə. Yəni ki, heç kim səni orada döyməyəcək, söyməyəcək. Maksimum polite şəkildə, mədəni şəkildə deyəcəklər ki, Əlvan bəy, Əlvan, bu dəqiqə sənə uyğun bir işimiz yoxdur. Olanda təkrar müraciət eləyərsən və s. Təcrübədir, o da bir təcrübədir, valla. Yəni, O da bir təcrübədir ki, gedirsən və səni götürmürlər və yaxud da bir intervyuya qatılırsan, intervyuda görürsən ki, sualları bilmirsən və başa düşürsən ki, ümumiyyətlə intervyularda nə soruşurlar, bu cür şirkətlər bunu soruşur, bu cür şirkətlər bunu soruşur, gedirsən onu öyrənirsən. Yəni, bütün bu hamısı gəlişimin bir şeyidir, mərhələləridir. Ondan sonra deyir ki, karantin müddətində evdə bunu təzə başlayanlar nə ilə məşğul ola bilər, nəyə baxa bilər, nə etməlidir bir sözlə. Python'da yəqin ki. Yəni, təzə başlayanlar Python'dan öyrənsinlər. Yəni, evdə olma, karantin dövründə olmaq, proqramçılar üçün bu dəqiqə karantin dövrü, xüsusilə development üçün çox münbitdir. Çünki ancaq öz Facebook timeline'ınızı yuxarı aşağı eləsəz, minimum gündə 2 dənə online developmentla əlaqədə ya dərs olacaq, free dərs, ya event olacaq, ya başqa bir şey. Yəni, əvvəl belə bu qədər deyildi. Yəni, sizin faydalana biləcəyiniz. Yəni, mən bugün özüm bayaq saydım, 8-də nə saydım, 12 dənə pulsuz event var. Yəni ki, çox qəşəng developerlar üçün də var, təzə başlayanlar üçün də var və bunu məncə dəyərləndirin. Bəziləri hətta ola bilər ki, karantinin bitməsini istəməsin. Çünki o artıq karantin bitəndən sonra o free nəsə eləyənlər eləməyəcəklər artıq onu free. Deyəcəklər ki, zəhmət çək, gətir 5 manatı ver, mən bu biliyi sənə öyrədim. Yəni. Free'dən başqa, heç free olsa belə hər yerə gedə bilmirsən axı. Bilirsən ki, bugün filan saatda, filan yerdə bir dənə event var. Yəni. İşi gücü atıb ora gedə bilmirsən. Axşam başqa bir yerdə var, amma online olanda mən çox münbit var. Evdəcə açırsan, başlayırsan qulaq asmağa. Telefonundan girirsən, başlayırsan qulaq asmağa. Eldəniz soruşub, bir developer üçün faydalı güncəl xəbər saytı. Google. Xəbərə düzü çox baxmıram mən. Əsas elə Facebookda vacib bir neçə hər şeyi follow edirik. Orada da xəbər çıxanda məlum olur. Yəni, vacib adamları takip edəndə onlar nəsə paylaşır. Yəni, elə bil hətta o bir addım da iləri olur ki, onlar dəyərli gördüyü şeyi paylaşırlar. Sən elə bil analiz eləyib sənə qaytarır hətta. Süzülmüş datanı görürsən, nəinki hər şeyi görürsən. Xüsusilə təzə başlayanda elə daha rahat olur da ki, nəysə özün girib araşdırıb eləməkdənsə. Ondan sonra gələk. Production success garanti. Cəmil yazıb, MVP-nin success dərəcəsi production successful ya da fail olacağına garantiya verirmi sizcə? Yox, vermir. Vermir. MVP hər proyektdə cürbəcür ola bilər. Böyük proyektlərdə vəbşə MVP işləməyə də bilər. Hansısa bir proyektdə MVP sadəcə dizayndan ibarət ola bilər. XD-də yığılmış dizayn, basırsan o açılır, basırsan bu açılır. Bu da bizim MVP-mizdir, ola bilər. Yaxşı olar ki, funksiyaları zadı işləyən bir şey olsun və o gətirdiyi value-nu tam olaraq kiməsə göstərəndə başa düşsün ki, bunu buradan belə eləyəndə bu filan cürə adamlara belə bir value gətirəcək. Yəni, onu real olaraq başa salmağı yaxşı bir şeydir. Amma MVP-nin nə qədər yaxşı olmağı ona ayrılan büdcədən asılıdır. O proyektin successful olmamağına dəxli yoxdur. Yəni, bir də mən onu özümdən elə bugünkü bir məsələdən bir nümunə verim də. Məndə 10 ayına az qalan bir dənə balaca vətəndaş var. Bunun bu dəqiqə 2 addım attı. Məsələn də, əlindən tutma addım attı. Bu əslində MVP sayıla bilər. Addım atmaq MVP-dir. Yəni, vətəndaş da addım attı. Production-ı update olmalıdırsa, bu update olmağına garantiya heç kim verə bilməz. Yəni, gəzə bilmək sənin update olacağını garantiya verə bilməz. Onun üstündə yəni, boltu necə yetişdiriblərsə, elə yetişdirmək lazım.
Ondan sonra baxım. Mən məsələn Elşadımı main testdən tutdum dedim, mənə təsq verdi. Eldən istəyir ki, mən məsələn Elşad hocanı deyir, main testdən tutdum dedim ki, mənə təsq ver. Nə qəşəng. Yəni məsələn, yəni çox qəşəng ya. Yəni harda gördünüz yaxınlaşın, bezdirin, nə bilim. Yo, yaxınlaşmaq deyil. Yaxınlaşmaq deyil. Biz orada debatda iştirak edirdik 5 nəfər. Debatdaydıq səhnədə, main testdə. Sual verənlərin içindən 11-ci sinif şagirdi Eldəniz mikrofonu götürdü. Dedi ki, bəs mənə internlik eləməyə imkan kim yarada bilər? Mən də dedim, mən. O dəqiqə Pramoy cavab verdim ki, mən. Ondan sonra da gəldi, bizdə internlik elədi. Yəni, o qardaşın sualına cavab verir o. Yəni. Yəni, Eldənizlə tanışdığımız belə olub. Ondan sonra bir dənə də baxım, indi o birisi, baxın başqa sual varmı? Bircə dəqiqə. O dəqiqə. Ceyhun Sadıqov soruşub, hər ikinizi eşitmək maraqlı, faydalıdır. Efir, mənə elə gəlir ki, bəhs etdiyiniz problemin əsası menecmentdir. Bütün mövzu, yox, əslində sual deyil bu. Yeni yaranmış startup komandası üçün nə məsləhətiniz var? Bəlkə də sənin sənə verilən ən çox suallardan biri budur. Yəni, neçə startupa mentorluq eləmişsən, bilmirəm. Yəni, neçə dənəsinə eləmişsən, onu deyənmərəm. Əsas məsələ komandanın skilllərinin düzgün olmağıdır. Proyektə uyğun, proyektin hər ucundan tutası bir adam olmalıdır komandada. Kimsə proqramist tərəfindən, kimsə tutaq ki, satış tərəfindən, kimsə finans tərəfindən, yəni hərə bir şey olmalıdır. İdeya yaxşı olmalıdır, amma ideyanın çox bir qiyməti yoxdur, ideya çoxdur bazarda, ona çox ilişməmək lazımdır. Bizdə çox ona ilişirik ki, bizim ideyamız əjdaha deyə bundan yoxdur. O ideyadan 200 dənə var, 200 min dənə var. Əsas məsələ reallaşdırmaq məsələsidir. Planlayıb, onu doğrudan da ərsəyə gətirmək məsələsidir və satışını təmin etmək məsələsidir. Yəni, ora fokus olmaq lazımdır. Bir də fokus olmaq lazımdır, ümumiyyətlə. Yəni, 50 dənə feature olsun, bu da olsun, o da olsun, həm bunu eləyəcək, həm onu eləyəcək. Bu startuplar heç vaxt tutmur. Bir dənə şeyi həll eləməlidir. Bir dənə böyük problemi həll eləməlidir. Onun yanında 3 dənə, 4 dənə başqa məsələni də həll eləyə bilər, amma proyektə baxanda gözvə girməlidir ki, bu hansı proyekt problemi həll edir. Bax, bu problemi həll edir. Onun yanında bunu da, buradan belə avantajları da var, nə bilim, nə, bu ola bilər. Amma bir dənə problemi konkret həll eləməlidir. Belə. Abi, suallar yoxdur. Suallar bitdi. Abi, məncə sənin son deyəcəyin nəsə varmı? Ona can sağlığı, uzun ömür, ülvi məhəbbət. Xeyli yorduq. Bir xeyli yorduq səni. Üzürlü say. Çox sağ ol vaxt ayırdığın üçün. Dəyərli vaxtını ayırdığın üçün. İzləyənlər də əgər görmədiyim məsələ suallar olsa mənə yaza bilərlər və ya komment olaraq yaza bilərlər. Sonradan vaxt tapdıqca cavablandıra bilərik. Mən də Elşad abi də cavablandıra bilər. Çox sağ olun baxdığınız üçün, 2 saat səbr elədiyiniz üçün babat da vaxt getmiş. Sağ olun, görüşərik, özünüzə yaxşı baxın. Elşad abi, sən də sağ ol. Sağ olun, sağ olun.